Yeni Azərbaycan Partiyasının 7-ci qurultayını açıq elan edirəm. Hörmətli Yeni Azərbaycan Partiyasının üzvləri, ilk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Partiyamızın 6-cı qurultayından 3 il ötür. Bu illər ölkəmiz üçün, bölgəmiz üçün həll edici illər olmuşdur. 3 il ərzində ölkə həyatında bir çox önəmli hadisələr baş vermiş. Təbii ki, onların arasında ərazi bütövlüyümüzün bərpa edilməsidir. Vətən müharibəsində parlaq qələbənin qazanılmasıdır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, tarixi ədaləti bərpa etdi, işğalçıları əzəli torpaqlarımızdan qovdu və beləliklə tarixi ədaləti bərpa etdi. Bizim şanlı qələbəmiz qürur mənbəyimizdir. Və bugün bizim qələbəmiz dünyanın aparıcı ölkələrinin aparıcı ali məktəblərində öyrənilir. Azərbaycan xalqı birlik, həmrəlik göstərdi. Azərbaycan ordusu rəşadət, qəhrəmanlıq, peşəkarlıq göstərdi. Bütün xalqımız bir yumruq kimi birləşib düşmənə sarsıdıcı zərbələr vurub, öz tarixi torpaqlarını işğalçılardan azad etmişdi. Biz bu tarixi missiyanı yerinə yetirdik. Mən münaqişə ilə bağlı bütün çıxışlarda, son 17 il ərzində bütün çıxışlarda deyirdim ki, heç vaxt Azərbaycan xalqı bu işğalla barışmayacaq. Heç vaxt Azərbaycan imkan verməyəcək ki, tarixi əzəli Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılsın. Heç vaxt bizi tam qane etməyən razılaşma ilə barışmayacaq.
Və müxtəlif çıxışlarda, müsahibələrdə, müharibədən əvvəl deyirdim ki, bizə yarımçıq hansısa sülh müqaviləsi lazım deyil. Biz ərazi bütövlüyümüzü tam bərpa etməliyik. Biz tarixi ədaləti tam bərpa etməliyik. Çünki yarımçıq razılaşma bizim xalqımızın maraqlarına cavab vermirdi. Tarixi ədalətə cavab vermirdi. Və yarımçıq razılaşma istər-istəməz gələcəkdə müharibə risklərini artıra bilərdi. Bizə isə tam, mütləq qələbə lazım idi. Və bu mütləq qələbəni biz qazandıq, düşməni darmadağın etdik, düşmən ordusunu məhv etdik və istədiyimizə nail olduq. Ötən dövr ərzində, son 3 il ərzində prezident və parlament seçkiləri keçirilmişdir. Prezident və parlament seçkilərinin ölkəmizin müasir həyatında xüsusi yeri vardır. Xüsusilə nəzərə alsaq ki, prezident və parlament seçkilərində ölkəmizdə gedən islahatlar daha bir mərhələyə qədəm qoydu və bugün Azərbaycan geniş miqyaslı islahatlar aparan ölkədir və biz görürük gündəlik həyatda ölkəmizin iqtisadi göstəricilərində, sosial sahədə əldə edilmiş nailiyyətlərdə görürük ki, bu islahatların çox böyük əhəmiyyəti var. Eyni zamanda ictimai-siyasi iqlimin sağlamlaşdırılmasında da bizim təşəbbüslərimizin, islahatlarımızın böyük rolu vardır. Prezident seçkilərindən sonra bəyan etdiyim proqram icra edilir və ardıcıllıqla biz öz hədəflərimizə çatırıq. Prezident seçkilərindən sonra ərazi bütövlüyümüzün bərpasını mən birinci dərəcəli vəzifə kimi qoymuşdum və biz buna nail olduq. Eyni zamanda siyasi, iqtisadi, sosial və başqa sahələrdə o cümlədən xoşa gəlməz hallara qarşı mübarizədə də açıq aydın hədəflər qarşımıza qoyuldu və biz ardıcıllıqla və məqsədyönlü şəkildə bu hədəflərə çatırıq. Bugün Yeni Azərbaycan Partiyasının 7-ci qurultayının keçirilməsinin zərurəti məhz bu səbəblərdən doğur. Yeni bir vəziyyət yaranmışdır. Bu vəziyyəti biz yaratmışıq. Biz reallıqları yaradan ölkəyik. Və bundan əvvəlki dövrlərdə də bizim təşəbbüslərimizlə reallaşan bir çox layihələr bölgəyə yenilik gətirdi. Əməkdaşlığın yeni formatlarını şərtləndirdi. Eyni zamanda bizim uğurlu enerji siyasətimiz, nəqliyyat siyasətimiz nəinki enerji və nəqliyyat dəhlizlərinin yaranmasına gətirib çıxarmışdır. Eyni zamanda bölgədə və geniş mənada Avrasiya bölgəsində yeni əməkdaşlıq formatlarını yaratdı. Bugün bu layihələr ətrafında birləşən və bu layihələri bizimlə bərabər icra edən ölkələrin sayı artmaqdadır. Və bu istər-istəməz bu ölkələr arasında hətta əvvəlki dövrlərdə bir-biri ilə o qədər də isti münasibətləri olmayan ölkələr arasında da əməkdaşlığı labud edir. Ona görə bizim siyasətimizlə bağlı dünyada gedən son vaxtlar düzgün təhlillər və bizim fəaliyyətimizə verilən yüksək qiymət həqiqəti tam əks etdirir. Və ikinci Qarabağ müharibəsinin nəticələri də yeni reallıqlar yaratmışdır bölgə üçün. Bölgədə yeni əməkdaşlıq imkanları yaranmışdır. Uzun müddətli sülhün təmin edilməsi üçün çox önəmli şərtlər yaradılmışdır. Və eyni zamanda ölkəmizdə də yeni dövrə qədəm qoymaq üçün yeni imkanlar yarandı. Biz bütün işləri ardıcıllıqla edirik. Və əgər son 17 illik tariximizə nəzər salsaq, görərik ki, hədəflər qoyulurdu, hədəflər düzgün müəyyən edilirdi. Biz bu hədəflərə çatırdıq və ondan sonra yeni hədəflər qarşımıza qoyurduq. Və beləliklə,
Həm siyasi, həm iqtisadi sahədə dayanıqlı inkişafı təmin etdik. Beynəlxalq aləmdə Azərbaycanı çox böyük nüfuza və hörmətə malik olan ölkə çevirdik və əsas məsələmizi ərazi bütövlüyümüzün bərpasını təmin etdik. Yeni Azərbaycan partiyasının adı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Partiya Heydər Əliyevin ətrafında yaradılmışdır. Onun siyasi təcrübəsi, bilikləri, xalq qarşısında göstərdiyi xidmətlər, Naxçıvanda çalışdığı dövrdə göstərdiyi əsl vətənpərvərlik və öz xalqına olan sadiqlik Azərbaycanın mütərəqqi insanlarını onun ətrafında birləşdirdi. Burada əlbəttə ki, onun 70-80-ci illərin əvvəllərində gördüyü işlər önəmli rol oynayırdı. Çünki mən bunu dəfələrlə demişəm və partiya üzvləri bunu yaxşı bilir. Gənc nəsil də bilməlidir ki, Heydər Əliyev Azərbaycana rəhbərlik etməyə başlayanda 1969-cu ildə Azərbaycan Respublikası Sovet İttifaqının müttəfiq respublikaları arasında axırıncı yerlərdə idi. Bütün göstəricilərə görə Heydər Əliyevin fəaliyyəti nəticəsində 82-ci ildə qabaqçıl yerlərdə idi. Əgər iki respublika, donor respublika idisə, onlardan biri də Azərbaycan idi. Və o vaxt onun gördüyü işlər həm sənaye, həm kənd təsərrüfatı, yüngül sənaye sahəsini böyük dərəcədə inkişaf etdirdi, canlandırdı və insanlar o dövrü xatırlayırdı. Bir də ki, Heydər Əliyevin qətiyyəti, cəsarəti, müdrikliyi, xalqla daim təmasda olması, korrupsiya və rüşvətxorluğa qarşı amansız mübarizəsi haqlı olaraq xalq tərəfindən ona qarşı böyük rəğbət qazandırmışdır. Digər önəmli amil Heydər Əliyevin Naxçıvan dövrü ilə bağlıdır. Çünki o vaxt Naxçıvan həm Ermənistanın hücumlarına məruz qalırdı, eyni zamanda o vaxtki Azərbaycan rəhbərliyinin əsassız hücumlarına, təqiblərə məruz qalırdı və faktiki olaraq blokada şəraitində yaşayan Respublika işıqsız, qazsız, susuz, heç bir maddi imkanı olmadan yaşayırdı. Və Heydər Əliyev amili burada əsas rol oynayırdı. Nə qədər ermənilər cəhd etsələr belə, Naxçıvanda öz istəklərinə nail ola bilmədilər. Halbuki Qarabağdan sonra onların növbəti hücum hədəfi Naxçıvan idi. Heydər Əliyev və onun ətrafında birləşmiş insanlar Naxçıvanı qoruya bildilər, düşməni yerinə oturtdular və orada sərhəddə gedən şiddətli döyüşlərdə qalib gəldilər. Eyni zamanda müstəqilliklə bağlı Ulu Öndərin bir mənalı, qətiyyətli addımları xalq tərəfindən yüksək qiymətləndirilirdi. O vaxt Azərbaycan Respublikasında Sovet İttifaqının saxlanmasına dair referendum keçirilmişdir. Və bu referendumun nəticələri göbulcasına saxtalaşdırılmışdır. Sanki Azərbaycan xalqı müstəqillik istəmir. Sanki Azərbaycan xalqı Sovet İttifaqının tərkibində yaşamaq istəyir. Bu absurd idi. Çünki 20 yanvar hadisələri elə təzə-təzə baş vermişdi. Azərbaycana qarşı edilən ədalətsizlik, Dağlıq Qarabağdan və ondan sonra ətraf bölgələrdən azərbaycanların qovulması, Ermənistandan azərbaycanların qovulması, bütün bunlar Azərbaycan xalqının qəlbində yara kimi qalmışdır. Belə olan vəziyyətdə hansı vətənpərvər insan müstəqilliyin əleyhinə səs verə bilər? Yəni, tam saxtalaşdırılmışdır. Ancaq Naxçıvan Muxtar Respublikasında Heydər Əliyev referendumun keçirilməsinə imkan verməmişdir. Bu, böyük cəsarət, qəhrəmanlıq tələb edən addım idi. Eyni zamanda o vaxt Bakıda Sovet Azərbaycanının
bayrağı altında oturan rehberlik sanki o keçmişdən elə iki əlli yapışmışdı ki, onu bırakmak istəmirdi. Ancaq Heydər Əliyevin göstərişi ilə və təşəbbüsü ilə Naxçıvanda Azərbaycan Xalq Cumhuriyyətinin üç rəngli bayrağı rəsmi bayraq kimi təsis edildi və Sovet İttifaqının dağılmasına elə çox vaxt var idi. Yəni, bütün bu faktorlar, bütün bu amillər Heydər Əliyevin xalq qarşısında olan hörmətini daha da artırmışdır. Və Yeni Azərbaycan Partiyasının yaradılması zərurət idi. O vaxt, yenə də deyirəm, cəsarətli, qorxmaz insanlar açıq-aydın görürdülər ki, təzə-təzə müstəqilliyə qovuşmuş gənc ölkəmiz böyük fəlakətlə üz-üzədir. Və artıq ölkədə gedən proseslər idarə olunmaz xarakter almışdır. Hərbi məğlubiyyət eyni zamanda daxili böhranla tamamlanır. Ölkə daxilində gedən xoşa gəlməz proseslər, siyasi çəkişmələr, hakimiyyət uğrunda mübarizə ölkəmizin müstəqil ölkə kimi yaşamasını sual altına qoymuşdur. O günləri, o ayları təsəvvür etmək üçün bax bugün Ermənistanda baş verən hadisələrə nəzər yetirmək kifayətdir. Faktiki olaraq onun əksidir. Ümidsizlik, total cəmiyyətdə hökm sürən apatiya, depressiya, heç bir siyasi qüvvəyə inamın olmaması, iqtidara inamın olmaması, müxalifətə inamın olmaması, bax, bu idi o vaxt gənc müstəqil Azərbaycanın mənzərəsi. Və belə olan vəziyyətdə ölkə necə inkişaf edə bilərdi? Bizim torpaqlarımız əldən gedirdi, ərazi bütövlümüz pozulmuşdur, Ermənistandan 300 mindən çox azərbaycanlı qovulmuşdur, Dağlı Qarabağdan bütün azərbaycanlılar qovulmuşdur, Şuşa və Laçın işğal altında düşmüşdür, Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaranmışdır, qaçqınlar, köçkünlər yaranmışdır və gələcək üçün bu vəziyyəti dəyişdirmək üçün heç bir əsas yox idi. Kim bu vəziyyəti dəyişdirəcəkdi? O vaxt hakimiyyətdə olan Ağacı Müsavat cütlüyü ancaq öz maraqlarını güdürdü. Hakimiyyətə gəlmiş təsadüfi adamlar eynən Ermənistanda 2018-ci ildə hakimiyyətə gələn insanlarla onlar elə bilir ki, ikiz qardaşdırlar. Təcrübəsiz, biliksiz, mədəniyyətsiz, səriştəsiz, qorxaq, fərari və hansı epitet qaldı? İstənilən mənfi epitet bunlara yaraşır. Bax, bunlar idi o vaxt Azərbaycanı idarə edənlər. Və belə insanlara xalq tərəfindən inam ola bilərdi mi? Ölkə tamamilə idarə olunmaz vəziyyətdə idi. Köhnə partnominklatura demək olar ki, tamamilə iflic vəziyyətə düşmüşdür. Hakimiyyətə qanunsuz yollarla gəlmiş AXÇ müsavat cütlüyü ölkəni talayırdı, dağıdırdı. Müharibə gedə-gedə Ermənistana benzin satırdı. Bütün vəzifələrə rüşvət müqabilində insanlar təyin edilirdi. Təsadüfi insanlar, küçədən keçənlər. Baxın, indi mən bunu dəfələrlə demişim, kim idarə edirdi Azərbaycanı? Hansı əxlaq, hansı bilik sahibləri? Eynən 18-ci ildə Ermənistana gəlmiş adamlar kimi onlar da ölkəni dağıdırdılar və nəticə etibarilə gətirdilər, bizi uçurum kənarına qoydular. Azərbaycan xalqı buna dözə bilərdimi? Əlbəttə ki, yox. Məhz bu idi Yeni Azərbaycan Partiyasının yaranmasının tarixi zərurəti. Və bugün o vaxt cəsarət və milli düşüncə göstərmiş, baxmayaraq ki, repressiyalara məruz qalmış vətənpərvər insanlar məşhur 91-lər Ulu Öndərə müraciət ediblər. Bu, böyük cəsarət tələb edirdi. Çünki o vaxt
Qanun yox idi. Kim nə istəyirdi onu edirdi. Hüquq mühafizə orqanları insanları əsassız həbs edirdilər, döyürdülər, canlı efirdə döyürdülər, söyürdülər. Tamamilə anarxiya, xaos, özbaşınalıq hökm sürürdü. Kimi istəyirdilər, öldürürdülər. Şikəst edirdilər. Həbs edirdilər. Buydu o vaxt mövcud olan mənzərə. Senzuranı tətbiq etmişdir. Güya ki, demokratik xalq cəbhəsi. Senzura o vaxt onlar tərəfindən tətbiq edilmişdir. Və o vaxt onlara qarşı bir söz deyəni tutub əzirdilər, döyürdülər, öldürürdülər. Və nə üçün bəs Yeni Azərbaycan Partiyasının təsis qurultayı Naxçıvanda keçirildi? Bakıda imkan vermədilər. İmkan vermədilər. O qədər Heydər Əliyev fenomenindən qorxurdular. O qədər öz cılız mahiyyətini özləri dərk edirdilər ki, bilirdilər ki, əgər bu qurultay Bakıda keçirilsə, bunların hakimiyyətinə son qoyulacaq. Çünki onlara xalq tərəfindən olan nifrət artıq bütün həddini keçmişdir. Və mən bugün bir daha o vaxt bu milli maraqları hər şeydən üstün tutan 91-ləri qeyd etmək istəyirəm. Onların fəaliyyətini yüksək qiymətləndirirəm. Bugün də onların bir çoxu bizim sıramızdadır və bundan sonra da onlar fəal işlərlə məşğul olacaqlar. Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasında fəaliyyət göstərəcəklər və ictimai həyatda fəaliyyət göstərəcəklər. Onları Azərbaycan xalqı unutmamalıdır. Və mən prezident kimi hər zaman onların fəaliyyətini yüksək qiymətləndirirəm. Təkcə ona görə yox ki, Heydər Əliyevə müraciət ediblər. Ona görə ki, qorxmadılar, çəkinmədilər. Ölkə maraqlarını öz şəxsi maraqlarından üstün tutdular. Və faktiki olaraq 92-ci ilin noyabr ayı gənc ölkəmizin həyatında yeni bir mərhələyə yol açdı. Və ondan sonra bir il keçməmiş 93-cü ilin oktyabr ayında Heydər Əliyev xalqın mütləq əksəriyyətinin dəstəyi ilə prezident vəzifəsinə seçildi və ölkəmizin böhrandan çıxma prosesi artıq başlamışdır. Biz tarixi yaxşı bilməliyik. O tarixi yaşamayanlar isə bunu öyrənməlidirlər. Mən demişəm, bizim dərsliklərdə bu tarixlə bağlı geniş məlumat verilməlidir. O tarixin canlı şahidləri öz xatirələrini bölüşməlidirlər ki, bu tarix əbədi yaşasın. Bu müstəqillik tariximiz məhz ondan başladı. 91-ci ilin oktyabrından yox. Halbuki 91-ci ilin 18 oktyabrı biz müstəqillik günü kimi qeyd edirik. Ancaq hər kəs bilməlidir ki, o bizdən asılı olan proseslər deyildi. Azərbaycan hətta gecikmişdi. Artıq bir çox keçmiş müttəfiq respublikalar öz müstəqilliyini elan etmişdilər. Sovet İttifaqı demək olar ki, dağılırdı. Artıq parçalanma prosesləri gedirdi. Nəyə gözləyirdilər 18 oktyabrə qədər? Ondan əvvəl müstəqilliyi elan etmək olmazdımı? Əlbəttə olardı. Ona görə bizim əsl müstəqillik tariximiz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Çünki ona qədər müstəqillik sözdə var idi, amma faktiki olaraq yox idi. Azərbaycan müstəqil siyasət apara bilirdi? Yox. Öz hüdudlarını qoruya bilirdi? Yox. Beynəlxalq aləmdə öz sözünü deyə bilirdi? Yox. Və bu nə müstəqillikdir? Və əlbəttə ki, o dövrü düzgün təhlil edərkən biz gələcəkdə də özümüzü hər hansı bir risklərdən sığortalamış olarıq. O dövrü bilməyən, o vaxt yaşamayan gənc nəsil bilməlidir ki, nəyin baxasına biz müstəqilliyi qoruyub saxlaya bilmişik, kimə biz borcluyuq. Əgər Heydər Əliyev o vaxt hakimiyyətə gəlməsəydi, bugün Azərbaycan bəlkə bir
kiminsə əlin altında bir oyuncaq dövlət kimi, bir yarı müstəmləkə kimi yaşaya bilərdi. Ancaq bu tarixi biz bilməliyik, bilirik və bundan sonra öz fəaliyyətimizi bu möhkəm təməl üzərində quracağıq, necə ki bu vaxta qədər qurmuşuq və 93-2003-cü illər həlledici illər olmuşdur. Dövlətçiliyin əsasları qoyulmuşdur. 20 yanvar faciəsinə siyasi qiymət verilmişdir. Nə üçün Xalq Cəbhəsi, Müsavat Cütlüyü 20 yanvar faciəsinə siyasi qiymət verməmişdir? Onların bir il vaxtı var idi. Nə üçün? Çünki onların da əli qana, Azərbaycan xalqının qanına batmışdır. Onlar da 20 yanvar faciəsini ört-bastır etmək istəyirdilər. Yalnız Heydər Əliyev 20 yanvar faciəsinə siyasi qiymət verdi. Konstitusiya yalnız Heydər Əliyevin dövründə qəbul edildi və senzura məhz onun göstərişi ilə Xalq Cəbhəsi Müsavat Cütlüyü tərəfindən qoyulan senzura onun tərəfindən ləğv edildi. Siyasi islahatlara start verildi, çox partiyalı sistem yarandı, beynəlxalq təcriddən biz çıxdıq. Azərbaycan artıq hörmətə layiq olan ölkə kimi tanınmağa başlamışdır. Böyük investisiyalar cəlb edildi ölkəmizə. Ordu quruculuğuna start verildi. Bizim nizami ordumuz yox idi. Kadrların yetişdirilməsi ilə bağlı önəmli addımlar atıldı. Və o kadrlar ki, bugün də ölkəmizin müxtəlif sahələrində öz tövbəsini verirlər. Və təbii ki, 2003-cü ildə xalq Heydər Əliyev siyasətinə səs vermişdir, mənə etimad göstərmişdir. Çünki mən demişdim ki, əgər xalq etimad göstərərsə, Ulu Öndərin siyasətinə sadiq qalacaq. Bu əsas amillərdən biri idi. Və həyat onu göstərdi ki, biz son 17 il ərzində doğrudan da tarixi uğurlara imza attıq. Bu dövrü xarakterizə etmək üçün çox vaxt lazımdır. Hər şey göz qabağındadır. Və əminəm ki, bizim tarixçilərimiz, politologlarımız, alimlərimiz bu dövrü də düzgün məqalələrdə, kitablarda, dərsliklərdə əks etdirəcəklər. Çünki bu gənc ölkəmizin yeni dövrüydü. Əvvəlki dövrə əsaslanmış, o möhkəm təmələ əsaslanmış, amma yeni dövrüdür. Bu da təbiidir, çünki hər dövrün öz tələbləri var. Biz 90-cı illərin tələbləri ilə 21-ci əsrdə yaşaya bilmərik. Hətta bugün müharibədən sonra yeni dövr başlayır. Və əvvəlki dövrlərdə əldə edilmiş bütün uğurları biz kənara qoymalıyıq. Bəli, bu bizim üçün fundament yarattı, baza yarattı, imkan yarattı ki, biz əsas məqsədimizə çataq. Ancaq əgər biz oturub da bütün günü o dövr haqqında danışsaq, gələcək haqqında düşünməsək, onda nə olacaq? Biz gələcək haqqında düşünməliyik. Biz zamanı qabaqlamalıyıq. Mən demişəm, indi Qarabağın bərpası ilə bağlı bizim əsas rəqibimiz zamandır. Və ölkə gələcəyini elə planlaşdırmalıyıq ki, uzun müddətli dayanıqlı inkişaf təmin edilsin, müstəqillik əbədi olsun, ölkəmizin qüdrəti artsın, təsir imkanlarımız artsın və daim Azərbaycan xalqı təhlükəsizlik şəraitində öz dədə-baba torpağında yaşasın. Və deyə bilərəm ki, 2003-2020-ci illər, əgər indi tarixə bu prizmadan yanaşsaq, bir hazırlıq dövrüydü. Biz hazırlaşmalıydık və mən bunu gizlətmirdim. Mən deyirdim ki, sülh yolu ilə məsələ həll olunmasa, müharibə yolu ilə bunu həll edir. Nə qədər mənə qarşı təzyiqlər oldu buna görə? Nə qədər mənə ittiham elədilər böyük ölkələrin nümayəndələri ki, İlham Əliyev sülh istəmir, müharibə istəyir, kimisə hədəliyir, müharibə mümkün deyil. Nə qədər siz də eşitmişsiniz, Azərbaycan xalqı da eşidib ki, Dalı Qarabağ münaqişəsinin hərbi həlli yoxdur.
Daha adam kalmamıştı bunu demez. Ben buna razılık verdim mi? Hayır. Ne kadar beni nece diyorlar, inandırmaya çalışırlar ki Ermenistan'la herhangi bir formada bir protokol imzalansın ki ancak mesele sülh yoluyla hallolunsun. Yani herbi yol istisna edilsin. Ben buna razılık vermemiştim. Ondan sonra beni itham eleme başlamışlar ki eğer prezident buna razılık vermezse demeli muharebe hazırlaşır. Dedim bəli, hazırlaşıram. Halk hazırlaşır, devlet hazırlaşır. Ve demiştim ki eğer mesele hallolunmasa muharebe yoluyla bunu halledeceğiz. Açık demiştim. Bunu ben gizletmirdim. Ve bu hazırlık dövrüydü. İlk növbede biz menevi cihetten hazır olmalıydık. Ve bütün başka amillerle beraber bu amil halledici rol oynamıştır. Muharibenin ilk gününden menevi üstünlük bizdeydi. Tekçe ona göre yok ki biz haklıydık, onlar da hak. Ermeni resmi təbliğatı, Ermeni halkının beynini elə zəhriyib ki, onların belki bir çoxları hesab edirlər ki, onlar haklıdır ki bizim torpaqlarımızı zəbt edirlər. Mən demiştim, onları müalicə etdirmək lazımdır. Onlar xəstələniblər. O koronavirustan da beter bir virus xopub bunların canına. O milletçi və irkçi, Azərbaycana fob, İslamofob, Erməni siyasətçiləri bax buna gətirib çıxartdılar. Təkcə ona görə yox ki biz haqlı idik. Biz mənəvi üstünlüyü ona görə əldə etdik ki bütün bu illər ərzində bir amalla yaşamışıq. Ərazi bütövlüyümüzün bərpa edilməsi, düşmənlərin torpaqlarımızdan qovulması. Və mən öz çıxışlarımda demək olar ki bütün tədbirlərdə, hər halda beynəlxalq müstəvidə bütün tədbirlərdə bu məsələni dilə gətirirdim, münaqişəni dilə gətirirdim və gənc nəslin tərbiyə edilməsində bilirdim ki, bu amil həllidici olacaq. Amma baxın, görün, bizi nə sürüklüyürlər? Bəzi qeyri-hökumət təşkilatları, bəzi güya ki, sülhsevər dairələr ki, gəlin, bax, indi vətəndaş cəmiyyətinin nümayəndələri, digər nümayəndələr bir-biri ilə görüşsünlər, əməkdaşlıq olsun, Ermənistanla Azərbaycan əməkdaşlıq etsin. Nə qədər mən bu sözləri eşitmişdim. Ən böyük, necə deyərlər, kürsülərdən və bir çox iki tərəfli görüşlərdən ki, siz əməkdaşlıq etməlisiniz, əməkdaşlıq etsəniz, siz Qarabağda yaşayanları inandıra bilsəniz, Ermənistan əgər görsə ki, Azərbaycan xoş niyyət göstərir, onda məsələ həll olunacaq. Başımızı aldatmaq istəyirlər. Mən isə deyirdim ki, əməkdaşlıq ancaq o təqdirdə ola bilər ki, düşmən torpaqlarımızdan çıxsın. Bax, yenə də sözümə sadiqəm. İndi düşmən özü çıxmıyor. Biz onu rədd eləmişik, qovmuşuq. Və eyni zamanda əməkdaşlığa hazırıq. Bu artıq Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin mabinləri neçə dəfə artıq görüşüblər. Nə barədə danışırlar? Əməkdaşlıq barəsində. Biz əməkdaşlığın əleyhinəyik? Yox. İndi Ermənistan əməkdaşlıqdan boyun qaçırır. İndi Ermənistan Zəngəzur dəhlizinin icrasına əngəl törətmək istəyir. Amma nail ola bilməyəcək. Məcbur edəcəyik onları. Məcbur edəcəyik. Necə ki, qovmuşuq torpaqlarımızdan, bütün istədiyimizə nail olacaq. Amma o vaxt Ermənistanla əməkdaşlıq etmək bizim işimizə gələrdimi? Əlbəttə ki, yox. Nə qədər deyirlər ki, qoy vətəndaş cəmiyyətinin nümayəndələri gəlsinlər, görüşsünlər. Bir müddət belə görüşlər var idi. Amma biz gördük ki, burada əsas mahiyyət kənarda qalır. Sanki müharibə olmayıb, Xocalı soyqırımı olmayıb. Bizim qaçqınlarımız, köçkünlərimiz sanki öz torpaqlarından ermənilər tərəfindən qovulmuyub. Binalarımız, məscidlərimiz dağılmayıb. Necə biz bunu unuda bilərik? Nə qədər çalışdılar bizi inandırsınlar ki, bizim neft kəmərlərimiz keçsin Ermənistan ərazisindən?
Və mən buna rədd cavab verəndə, ondan sonra Bakı-Tbilisi Ceyhan neft kəmərinin maliyyələşməsini bir il yubatdılar. O vaxt biz kreditlərə möhtəc idik. Bir il kredit vermədilər. Aparıcı beynəlxalq maliyyə qurumları ki, bizi məcbur etsinlər buna. Dedim ki, vermirlər, necə deyərlər, cəhənnəmə verməsinlər. Özümüz vəsait taparıq. Bax, bu reallığı biz yaratmışıq və yenə də deyirəm, mənəvi hazırlıq həlledici rol oynamışdır. Gənc nəsil yetişdi. Vətənə sevgi, düşmənə nifrət hissi ilə yetişdi və bu gənc nəsil torpaqlarımızı işğalçılardan azad etdi. Və mən demişəm ki, torpaqlarımızın azad edilməsində bütün nəsillərin nümayəndələri uğurlu fəaliyyət göstərib, ancaq döyüşdə iştirak edənlərin mütləq əksəriyyəti 2003-cü ildə mən hakimiyyətə gələndə uşaq olan insanlardır. Onlar yetişdi. Onlar vətənpərvərlik və fədakarlıq göstərərək canlarından keçdilər, şəhid oldular, qazi oldular, qəhrəmanlıq göstərdilər və tarixi ədaləti bərpa etdilər. Ondan sonra hansı hazırlıq işləri aparılmalıydı? Əlbəttə, iqtisadi hazırlıq. İqtisadi hazırlıq olmadan heç nəyə etmək mümkün deyil. Ermənistandan fərqli olaraq Azərbaycana heç kim kömək eləmirdi. Biz hər şeyi öz hesabımıza əldə eləmişik. Ermənistan kimi heç vaxt gedib qapı-qapı gəzməmişik. Özümüzü alçaltmamışıq, yalvarmamışıq, yardım heç kimdən istəməmişik. Ona görə iqtisadi müstəqillik həm hazırlıq baxımından, həm siyasi müstəqillik möhkəmləndirilməsi baxımından əsas şərt idi. Buna da nail olduq. Heç kimdən bugün asılı deyilik. İstənilən meyyar üzrə, istənilən parametr üzrə iqtisadi sahədə ən qabaqçıl yerlərdəyik. İstər xarici borc baxımından, istər deməli, iqtisadi artım baxımından və valyuta ehtiyatları baxımından adam başına düşən. Yəni, istənilən meyyar üzrə biz qabaqçıl yerlərdəyik və bu sahədə şəffaflıq təmin etdik. Bax, mənə dünən məlumat verildi ki, dünyanın 60-dan çox suveren fondlarının təhlili aparıldı çox mötəbər təşkilat tərəfindən və bütün parametrlər, bütün meyarlar üzrə Azərbaycan Dövlət Neft Fondu 5-ci yerdədir. Və mən indi demişəm, bu siyahı dərc edilsin, hər kəs görsün ki, hansı ölkələrin suveren neft fondları yaxud da ki, ehtiyat fondları orada deməli, göstərilir. Görün, kimləri biz qabaqlamışıq. Görün, Davos İqtisadi Forumunun hesabatına baxın. İqtisadi inkişaf baxımından, infrastruktur layihələri baxımından inkişaf etmiş ölkələri biz qabaqlamışıq. Kimsə bizə kömək eləyib? Yox. Borca girmişik, eləmişik? Yox. Bizim xarici borcumuz ümumi daxili məhsulumuzun cəmi 18-19%-ni təşkil edir. Bir də bizim valyuta ehtiyatlarımız xarici borcumuzdan 5-6 dəfə çoxdur. Biz indi istəsək sabah birisi gün, bir aydan sonra bütün xarici borcumuzu ödəyə bilərik. Yəni, öz zəhmətimiz hesabına qazanmışıq. İşğal olmuş ölkə kimi qazanmışıq. Çox çətin geosiyasi vəziyyətdə olan ölkə kimi qazanmışıq bu nailiyyətləri. Və bu iqtisadi hazırlıq idi vətən müharibəsi üçün. Siyasi sahədə, daxili sabitlik sahəsində. İndi, baxın, nə qədər indi Azərbaycana xaricdən investisiyalar qoyulur. Bunun əsas amili daxili sabitlikdir. Doing Business proqramında biz yaxşı yerlərdəyik. İndi bizim yerimizi də artırıblar və qabaqçıl ölkələr sırasındayıq. Ermənistana bir manat ora qoyan var. Adam gərək dəli olsun ora pul qoysun. Yox, heç xaricdə yaşayan ermənilər də pul qoymurlar. Nə üçün?
Çünkü hercmercilik var. Alem karışır. Sabitlik yoktur. Lider yoktur. İtibar edebileceği bir şəxs yoktur ki, investor gelsin desin ki, bəli, mən inanıram bu dövlətə. Bu dövlət başçısına mən vəsait qoyurum. Biz indi bu il haradasa bir 400-500 milyon dollarlıq ancaq xarici investisiyaları bərpa olunan enerji növlərinə gətirmişik. Artıq bir müqavilə bağlanıb, bir müqavilə də bu aya gələn ay bağlanacaq. Onlar özləri bunu təklif etmişlər. 7 şirkət, aparıcı şirkət bu layihələr uğrunda mübarizə aparırdı. Onlardan ikisi ən bizə sərf edən təkliflər irəli sürdü. Və 440 megavat gücündə olan günəş və külək elektrik stansiyalarını öz vəsaiti hesabına inşa edəcək. Azərbaycanlılar orada işləyəcək həm inşaat dövründə, həm istismar dövründə. Və nə qədər bizə xeyir gətirəcək? İndi azad edilmiş torpaqlara nə qədər təkliflər var indi? İndi biz onları cəmləşdiririk. Biz də gəri onların arasında ən yaxşılarını seçək. İndi vəziyyət elə deyil ki, biz gedib kimisə qapısını döyək, yaxud da ki, hansı bankdan kredit istəyək. Mən ümumiyyətcə hökumətə xarici kreditləri götürməyə qadağan eləmişəm. Ancaq yüksək texnoloji layihələrə biz kredit götürməliyik ki, orada texnologiyalar gətiririk. Yoxsa yol çəkirik, asfalt bizim, bitum bizim, çıngıl bizim, niyə biz xarici kredit götürməliyik? Yaxud da ki, buna oxşar layihələr. Və bu proses davam etdirilir. Ona görə daxili sabitlik əsas amildir. Azərbaycanda bu var. Amma baxın, görün, bizim bölgəmizdə bir çox yerlərdə mi var bu? Xeyr. Baxın, görün, hansı proseslər gedir? Hansı ixtilaflar cərəyən edir? Xaricdən gələnlər gəlirlər bəzilərini barışdırmağa. Bəs onda ölkə daxili proseslər nə lazımdır? Əgər kimsə xaricdən gəlir, kimisə barışdırmağa, yaxud da ki, baxın indi Ermənistana, indi xaricdən yardım olmasa, bir dəfəlik batacaq, bir dəfəlik və heç ümid yeri də yoxdur. İnkişaf üçün heç bir əsas yoxdur. Daxili sabitlik üçün heç bir əsas yoxdur. Bunlar heç dövlət çevrilişi də edə bilmirlər. Gəx bunu ediblər, gəx etməyiblər. Heç özləri də bilmirlər. İndi ordu hakimiyyətə tabi olmur. Prezident deyir ki, mən siyasətlə məşğul olmuram. Məni bu işlərə qatmayın. Qoyun sakit oturum. Belə də biabırçılıq olar. Baş nazir, mən də bir şey demək istəmirəm. Ona görə... Başqa yerlərdə baxın, post-sovet məkanını mən deyirəm, başqa indi yerlərdə. Ona görə daxili sabitlik olmalı idi. Nəyin hesabına? Siyasət hesabına, xalq iqtidar birliyi hesabına, zor güc hesabına yox. Buna da biz nail olduq. Və eyni zamanda bu sahədə sosial təminat, sosial ədalət məsələləri önəmli rol oynamışdır. Biz hazırlıq dövründə əlbəttə ki, beynəlxalq vəziyyəti də özümüz üçün, öz xeyrimizə çevirməliydik. Çünki 90-cı illərdə, bilmirəm nədənsə, yəqin ki, bu da 90-cı illərin əvvəlindən, o xalq cəbhəsi müsavat dövründən gələn bir fəsaddır. Çünki onlar bir il ərzində demək olar ki, bütün ölkələrlə münasibətləri yerə vurdular. Bəzi ölkələrə qarşı iddialar irəli sürdülər. Bizi bəzi qonşularımızla düşmən etdilər. Bunlar idi günahkar. Bunu biz açıq bilirik. Bunlar idi günahkar. Və özlərini bir, necə deyərlər, əlaltı kimi aparmaqla hesab edirlər ki, özləri üçün bir sığınacaq yeri tapa bilərlər. Ona görə biz bu yaranmış stereotipləri dağıtmalıydıq. Nə üçün hansısa ölkə hesab olunmalıdır ki, Ermənistanla o yaxın münasibətlərdədir, Azərbaycanla yox. Nə üçün? Baxdım, dedim ki, baxaq görək, nədir bunun əsasında? Bir fundamental məsələ var
bir fundamental ihtilaf var, yoktur. Sadece olarak ambisiyalar, seriştesizlik, ağılsızlık ve hariçten idare olunma. O signalları hariçten alırdılar ki bu ülkeyle yakınlaşma, bu ülkeyle yakınlaşmak olmaz, bu ülkeden uzak dur. Ve böyleliğiyle bu bölgede, yaşadığımız bölgede AKC Musavat Cütlüğü bizi tecrid etti. Bizi tecrid etti. Biz tecrid edilmiş vaziyetteydik. Ermenistan yok. Ama biz ne getirip çıkarttık? İndi Ermenistan tecrid edilmiş vaziyettedir. Biz bütün komşularla indi çok semereli ve dostluk, mehriban komşuluk esasında münasebetler kurduk. Ve bu da bir hazırlık idi. Ve ben bunu açık demek istiyorum. Eğer bu sahada hazırlık işleri aparılmasaydı, ikinci Qarabağ müharibesinde çetinlikler olabilirdi. Ermenistan ise özünü təcrid etdi. Yani biz onları regional layihələrdən təcrid etdik, neft qaz layihələrindən. Onların iqtisadiyyatını çöktürdük ve bunu biz gurur hissiyle deyə bilərik. Bunu her bir müstəqil iqtisadi ekspert deyə bilər ki, bunun əsas faktoru bizik. Ermənistanı qeyri-müəyyən bir ölkəyə, qeyri-sabit və gələcəyi olmayan ölkə kimi təqdim etdik. İqtisadi çətinliklər artdıqca oradan köç daha da geniş fürsət almışdır. Demografik problemlər yarandı və bu özlüyündə iqtisadi bazarın daralmasına gətirib çıxardı. İqtisadi bazar dar olanda heç kim investisiya qoymayacaq. Nəyə qoyacaq investisiya ora? Əgər orada adam yoxdur. Pul yoktu. Sen bu investisiyanın gerek sonra pulunu çıkardasan, gerek bazar olsun investisiyaların pulunu çıkartmak için. Bizde ise eksine investisiyalar büyük akınla gelirdi, ehali artırdı, 10 milyona çatmışız. Ha bakın Sovet dövründe bizim ehalimiz 7 milyonuydu. Ermenistan ehalisi 3.5. İndi Ermenistan ehalisi 1.8, bizim ehalimiz 10. Ve beynəlxalq məsələlərə gəldikdə bir de demək istəyirəm ki, biz köklü sürətdə bölgəmizdə vəziyyəti dəyişdirə bildik. Ve mən demişdim ve xarici siyasətlə bağlı çıxışlarımda prioritetlər arasında qonşu ölkələrlə bizim əməkdaşlığımız xüsusi yerə malikdir. Ama bununla beraber biz bütün başka ölkələrlə də münasibətlər qurduq. Bugün bir ölkə yoxdur ki, bizim o ülkeyle hansısa problemimiz olsun. Biz Avropa İttifakı ile sıx əlaqələr qurmuşuq. 9 Avropa İttifakına üz ülkeyle strateji tərəfdaşlıq haqqında sənədlər imzalandı. Mən de heç kimin haqqında demək istəmirəm, amma bunu deməliyəm. Şərt tərəfdaşlığı ölkələrin hansı bir ölkə 9 Avropa İttifakı üz ülkeyle strateji tərəfdaşlıq haqqında sənəd imzalayıb. Yox, onlar asosiasiya sazişi imzalayıblar. O sazişə də mən baxmışam. O faktiki olaraq saziş deyil. O təlimat kitabçasıdır. Bilirsiniz, təlimat kitabçası. O ölkələrə təlimat verilir. Bunu belə eləməlisən, bunu belə eləməlisən, bunu belə eləməlisən. Mən isə ondan imtina elədim. Dedim ki, belə bizə təlimat lazım deyil. Biz özümüz bilirik nə etmək lazımdır. Və bugün biz Avropa İttifaqı ilə bərabər hüquqlu saziş üzərində işləyirik və sazişin 90% razılaşdırılıb. İndi pandemiya və müharibə biraz əlbəttə ki müdaxilə etdi bu işlərə. Yaxın gələcəkdə bu danışıqlar bərpa ediləcək. Ona görə bu sahədə də biz uğurlar əldə etdik. Digər ölkələrlə. Ona görə bizim xarici siyasətimiz çox şahəlidir. Beynəlxalq təşkilatlarda nə qədər fəal iş apardıq. Bəziləri hesab edirdi ki, bu işlər əbəsdir. Yox, elə deyil. Biz, bax, ikinci Qarabağ müharibəsi üçün hüquqi bazanı daha da möhkəmləndirməliyik. 2005-ci ilə qədər bizim ancaq BMT Təhlükəsizlik Şurasının qətnamələri var idi. Bizim üçün əsas hüquqi baza. Ancaq, əlbəttə ki, çox önəmli qətnamələrdir, amma onlar icra edilmirdi. Biz onları icra etdik. Ama 2005-ci ildə Avropa Şurası Parlament Asambleyası uzun müzakirələrdən sonra apardığımız iş nəticəsində bizi qane edən qətnamə qəbul etdi. Əlbəttə, Avropa Şurası Parlament Asambleyası Qarabağ məsələsini həll edən qurum deyil. Ancaq
Çünkü bazı o biri teşkilatlarda buna bakıp artık görürler ki bəli orada eğer bu kabul olunubsa demeli başka yerlerde de kabul olunabilir. BMT Baş Asambleyası buna oxşar qərargətnamələr kabul etmiştir. Avropa Parlamenti, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulma Hərəkatı və digər. Və bu hüquqi bazadır. Və bunun nəticəsində biz Avropa İttifaqı ilə bir neçə il bundan əvvəl imzaladığımız deməli tərəfdaşlıq prioritetləri sənədi, yəni paraflanmış sənədə ölkəmizin ərazi bütövlüyünə, suverenliyinə, sərhədlərimizin toxunulmazlığına hörmət prinsipi əks etdirən müddəa saldıra bilmişik. Mən Avropa Komissiyası ilə 2004-cü ildən bu məsələni daim müzakirə edirəm. Və ona deyirəm, necə ola bilər? Siz Gürcüstanın, Moldovanın ərazi bütövlüyünü dəstəkləyirsiniz. İki tərəfli sənədlərdə hansısa bir bəyanatlarda əks etdirirsiniz. Bizə gəldikdə deyirsiniz ki, sülh yolu ilə həll olunsun. Bu ədalətsizlikdir. Nə qədər bu davam edə bilər? Avropa Komissiyasının prezidentlərinin mən bir neçəsi ilə işləmişəm. Hər dəfə demişəm bunu və nəhayət buna nail oldu. Bu nədir? Bu hüquqi bazadır. Və müharibə başlayanda kim deyə bilərdi ki, Azərbaycan haqsızdır? Biz öz torpağımızdayıq. Mən bəyanatlar vermişdim ki, bizim Ermənistan ərazisi ilə işimiz yoxdur. Ermənistan sərhədini biz keçməyəcəyik və keçmədik. Ona görə bu hüquqi baza lazımdır. Ondan sonra qoşulmama hərəkatına üzv oldu. Bəziləri ağızlarını büzdülər, dırnaq arası belə siyasətçilər ki, naxaq. Qoşulmama hərəkatı ikinci təsisatdır üzvlərin sayına görə. Və bizə qarşı müharibə dövründə BMT Təhlükəsizlik Şurasında çirkin kampaniya aparılan zaman qətnamə hazırlanırdı. Kim onu pozdu? Qoşulmama hərəkatına üzv ölkələr, onlar bizi müdafiə etdilər. Biz əgər bu təşkilata rəhbərlik etməsək və nəinki rəhbərlik, bu formal rəhbərlik deyil, biz bu təşkilat üzvlərini müdafiə edirik, biz onlara köməklik göstəririk, biz COVID-lə bağlı onlara yardım eləmişik, biz onların haqq səsini müdafiə edirik, heç kimdən çəkinmədən, onlar da bizi müdafiə etdilər. Və beləliklə, bu qətnamə qəbul edilmədi. O qəbul edilsəydi də bizi dayandırmazdı. Heç nə və heç kim bizi dayandıra bilməzdi. Mən demişdim, ancaq başnazir, Ermənistan başnaziri özü gərək bizə erməni qoşunlarının çıxarılmasının tarixini versin, ondan sonra biz dayanırıq. Amma bizə baş ağrısı gətirə bilərdi. Ona görə orada da biz indi etibarlı tərəfdaş kimi fəaliyyət göstəririk. BMT xüsusi sessiyasını biz çağırdıq. Buna da müqavimət var idi. Mən bu barədə indi deyə bilərəm. Qoy insanlar da bilsinlər. Biz qoşulmama hərəkatının zirvə görüşünü keçirdik. Türk Şurasının zirvə görüşünü COVID-lə bağlı keçirdik. Və BMT xüsusi sessiyasının keçirilməsi haqqında müraciət etdik. Amma bir neçə ay razılaşmalar gedirdi, dəqiqləşmələr gedirdi, nəhayət keçən ilin dekabrında bunu da keçirdik. Bu da beynəlxalq müstəvidə hazırlığı idi. Əlbəttə ki, ordu quruculuğu hazırlığı da əsas məsələlərdən biri idi və bizim şanlı qələbəmiz hər şeyi özü deyir, bu haqda çox danışmaq istəməzdim. Və bir də demək istəyirəm ki, bütün bu hazırlıq istiqamətləri nəticədə bir nöqtədə birləşdi. 44 günlük müharibədə və bizim tarixi qələbəmiz bizim qürur mənbəyimizdir və əsrlər boyu bundan sonra Azərbaycan xalqı bu qələbəni öz ürəyində, qəlbində yaşadacaq. Çox əsrlik Azərbaycan tarixində buna oxşar, parlaq qələbə və mütləq qələbə olmamışdır. İndi biz yeni dövrə qədəm qoyuruq və bu dövrlə bağlı mən bundan sonra da öz fikirlərimi bildirəcəm. Çünki konseptual nöqtəyi nəzərdən bütün baxışlar yerindədir. Hər şey açıq-aydın görürük, amma əlbəttə ki,
həyat və xüsusilə Qarabağın bərpası ilə bağlı olan məsələlər, onlar müxtəlif korrektələr edəcəklər bizim planlarımıza, bu da təbiidir. Ancaq konseptual nöqtəyə nəzərdən gələcəklə bağlı bəzi fikirlərimi bölüşmək istərdim. Biz yeni dövrdə siyasi diyaloğu daha da dərinləşdirməliyik. Bu prosesə start verildi müharibədən əvvəl və hesab edirəm ki, qısa müddət ərzində yaxşı nəticələr əldə edildi. Bütün demək olar ki, partiyalar arasında bir özünü siyasi qurum adlandıran antimilli şuranı əgər biz istisna etsək, bütün siyasi qüvvələr diyaloqa meyil göstərmişlər, bizim təşəbbüsümüzü alqışlamışlar və artıq bu diyaloq baş tutub. Bunu mən tam əminliklə deyə bilərəm və heç bir kənar müdaxilə olmadan. Çünki mənim yadımdadır, 90-cı illərdə, hətta indi mənim dövrümdə də bəziləri xaricdən gəlirdilər ki, burada siyasi diyaloğu bunlar bizim üçün təşkil eləsinlər. Bizim üçün təhqir idi. Siz kimsiniz? Gedin, öz işinizlə məşğul olun. Sizin ölkənizdə indi siyasi diyaloğu daha böyük ehtiyac var, nəinki Azərbaycanda. Bir-birini indi didirlər. Necə deyirlər indi? Başqa deməli, məsələnin mövzusudur. Ancaq biz buna nail olduq və qısa müddət ərzində yenə də sadəcə onlara baxdıq ki, hansı fundamental ziddiyyətlər var. Harada biz, necə deyirlər, bir-birimizlə razıqa gələ bilmirik. Və belə qərara gəldik ki, belə təklif elədik ki, ümumilli məsələlərdə heç bir fərqli fikir ola bilməz. Ümumi məsələlər Qarabağ məsələsidir. Ümumi məsələlər siyasi partiyaların fəaliyyətidir, demokratiyanın inkişafıdır, iqtisadi azadlıqların bərqərar olmasıdır, ölkəmizin güclənməsidir. Və bugün bu siyasi diyaloq aparılır və mən çox bunu təqdir edirəm. Hesab edirəm ki, ölkəmizin gələcək deməli, siyasi sistemi üçün, siyasi sistemin təkmilləşməsi üçün bunun böyük əhəmiyyəti var. Və Yeni Azərbaycan Partiyasının nümayəndələrini də, üzvlərini də buna fikir verməyə çağırıram ki, bizim ölkə daxilində heç bir siyasi qurumla heç bir problemimiz yoxdur. Antimilli ünsürlərlə, əlbəttə ki, biz heç vaxt bir masa arxasında otura bilmərik, çünki onlar satqındırlar, xaindirlər, onlar təlimatları xaricdən alırlar, onların emisarları xarici paytaxtlarda oturublar. Oradan pul alırlar, bura göndərirlər. Cəmaatı çaşdırmaq üçün onlar bizim şanlı qələbəmizə kölgə salmaq istəyirlər. Onlar Paşinyanı bizə nümunə gətirirdilər. Onu təmiz adam adlandırırdılar. Onu demokrat adlandırırdılar. Və deyirlər ki, kəşkə Azərbaycanda da belə bir lider olaydı. Həmən bu demokrat bütün müxalifəti həbs elətdirdi. Və əgər 27 sentyabrda müharibə başlamasaydı, o onları heç buraxmazdı. Əsas müxalifət partiyasının liderini müharibədən bir neçə gün əvvəl həbs elədi. Cinayət işləri. İndi özünü orada bir müxalifət lideri adlandıran bir adam var. O da keçmişdən qalan naftalindən çıxardıblar onu. Onu da indi çağırıblar indi. Ona da ölkədən çıxma qadağa qoyublar. Budur mu demokratiya? İndi Qərb buna göz yumur öz yerində. Qərb artıq bu demokratiya məsələləri ilə bağlı özünü tam ifşa edib. Yəni, artıq heç bir ikinci fikir ola bilməz. Ona göz yumur, o təbiidir. Amma bizim bu dırnaq arası demokratlar indi niyə susurlar? İndi niyə demirlər ki, Paşinyan bizə nümunə olmalıdır? Gəlsin desin, öz zibilini yalasın. Adam qalıb Ermənistanda yonulağa qoymasın. Hansı adlar veriblər indi özləri bilərlər. Bunu bizə nümunə gətirirlər. Nə üçün? Çünki oradan, mərkəzdən, onların mərkəzindən təlimat almışdılar. Məqsəd nə idi? Məqsəd Azərbaycanı qarışdırmaq, Azərbaycanı çöktürmək, Azərbaycan rəhbərliyini hörmətdən salmaq, çirkin uydurmalar, iftiralar, yalançı məqalələr yazdırmaq hamısı bizim gözümüzün qabağındadır. Biz bunları unutmamışıq. Və bizi əsas vəzifəmizdən çəkindirmək ki, başımız qarışsın,
Başımız qarışsın daxili çəkişmələrə, başımız qarışsın bax bu əsassız ittihamları yalanlamağa, əsas vəzifədən bizi çəkindirsin ki işğal edilmiş torpaqlar əbədi ermənilərin əlində olsun. Buydu məqsəd. Və bugün antimilli şurada cəmləşən milli satqınlar da bu məqsədi güdür. Və bizim şanlı ordumuzun qələbəsinə kölgə salmaq istəyənlər də bu məqsədi güdür. Onlar kimi iyrənc, bəlkə də Azərbaycan tarixində insanlar olmayıb. Amma bütün digər siyasi qurumlarla biz əməkdaşlıq edirik və edəcəyik. İqtisadi sahəyə gəldikdə burada da yeni dövr artıq göz qabağındadır. Bu şəffaflıq dövrüdür, dürüstlük dövrüdür, insanlara son dövrüdür. Və artıq bunu biz dəfələrlə nümayiş etdirmişik və bu ilin 2 ayının nəticələri bir də onu göstərir. Bu ilin 2 ayında bizim gəlirlərimiz proqnozdan əlavə haradasa 200-300 milyon artıq olub. Bunun böyük hissəsi vergi orqanlarının hesabınadır, bir hissəsi də gömrük orqanlarının hesabına. Nəyin hesabına? Vergi tutma bazası genişlənir, kölgədən biznes çıxır, sahibkarlara düzgün istiqamət verilir, davranış qaydaları müəyyəndir və bunu cəmat da görür, sahibkarlar da görür və beləliklə hətta böhranlı pandemi dövründə biz indi maliyyə baxımından çox özümüzü rahat hiss edirik. Büdcənin icrası ilə heç bir problem görmürük. Əksinə, biz böyük bərpa işlərini başlamışıq Qarabağda. Bütün bunlar vəsait tələb edir. Ona görə iqtisadi sahədə əsas məsələ budur və özəl sahibkarlığın inkişafı, o cümlədən azad edilmiş torpaqlarda bütün işlərin planlı şəkildə aparılması, investisiyalar üçün imtiyazların müəyyən edilməsi bu təlimatda verilib və əminəm ki, xarici investorlar azad edilmiş torpaqlara böyük həvəslə gələcəklər. Xarici siyasətlə bağlı kursumuz dəyişməz olaraq qalır və müxaribə dövründə və müxaribədən sonraki dövr bir də onu göstərdi ki, bu çox düzgün kursuydu. Müxaribə dövründə bəzi ölkələr bizə qarşı müəyyən iradlar irəli sürdülər, amma mənim cavabım da nə oldu? Azərbaycan xalqı bunu bildi və artıq bu iradlar da yoxdur. Artıq bu əsassız ittihamlar da aradan qaldırılıb və hətta müxaribə dövründə hesab edirəm ki, ədalətsiz mövqe sərgiləyən ölkələrlə də indi münasibətlər normallaşır. Yəni ki, onlar tərəfindən belə bir təklif irəli sürüldü, biz də bunu qəbul etdik. Və biz indi anlayırıq ki, bəzi daxili səbəblər ola bilər, bəzi yalan məlumatlar ola bilərdi. Hər halda biz maraqlı deyirik ki, bu məsələni uzadaq. Mən demişəm, hətta Ermənistanla biz bu səhvəni bağlamalıyıq. Əs-salam, sarıq getdik. Biz heç vaxt Xocalı soyqırımını unutmayacaq. Heç vaxt şəhidlərimizin qəhrəmanlığını unutmayacaq. Amma biz şəhidlərimizin, o cümlədən Xocalı qurbanlarının qanını aldıq. Düşməndən qisasımızı aldıq döyüş meydanında və xalqımızın böyüklüyünü bir daha göstərmək üçün hesab edirəm ki, bax, əldə edilmiş qələbə tam bizi qane edir və biz bundan sonra belə yaşamalıyıq. Biz şəhərlərimizin qanını yerdə qoymadıq, qisasımızı aldıq, düşməni cəzalandırdıq, bütün dünyanın gözü qarşısında onlar bizim qabağımızda diz çöküblər, təslim olublar, ağ bayraq qaldırıblar və bundan sonra bu məğlub edilmiş ölkə damğası ilə əbədi yaşayacaqlar. Biz isə bundan sonra qürurlu xalq kimi və mübariz dövlət kimi yaşayacaq. Ona görə xarici siyasətlə bağlı biz əməkdaşlığa hazırıq. Bir çox ölkələr indi bərpa işlərində Qarabağda maraq göstərirlər, onları da biz dəvət eləmişik və xarici siyasət dəyişməz olaraq qalacaq. Bugün Azərbaycan nəinki siyasi müstəvidə özünü təsdiqlədi, qoşulmama hərəkatının məsuliyyətli sədri kimi özünü göstərdi, eyni zamanda
öz haklarını özü müdafiə edə bilən ölkə kimi özünü göstərdi və döyüş meydanında da, siyasi meydanda da qələbə qazandıq və müharibədən sonra nə qədər çalışsa Ermənistan öz istəyinə nail ola bilmədi. İndi bəzi bu nədir o ölkələrin bələdiyyələri hansısa indi qərar qəbul edirlər. Bunlar bir şey böyle əhəmiyyətli deyil. Onların hiç adi heç bir siyahı da yoxdur. O bizi maraqlandırmır. Hətta bəzi parlamentlərin qərarları qəbul edilir. Ancaq nəyi biz görürük və bizim də təbii ki haqlı iradlarımız var. O ölkələrin rəsmi şəxsləri ya xarici işlər nazirləri ya digər nazirlər deyirlər ki bunu etməyin. Bu qəbul edilməzdir. Yəni heç bir ölkə ilə bir ölkə mənə məlumat verildi. Lüksemburq onun xarici işlər naziri hansısa bir qəbul edilməz ifadə işlətdi. Yəni mən başa düşmürəm Lüksemburqun bizə nə daxili var? Lüksemburq ümumiyyətcə bu bölgədən uzaq olan bir ölkədir və dünya miqyasında o qədər də böyük, yumuşaq desək, siyasi çəkiyə malik olan ölkə deyil ki, onun xarici işlər naziri bizə irad tutsun. Ondan başqa belə bir qəbul edilməz ifadələr olmamışdır. Ona görə müharibədən sonrakı dövrdə bizim xarici siyasətimizin uğurlu olmasını bir də göstərir. Və əlbəttə ki, hərbi sahədə müharibə bizim şanlı səhvəmizdir, amma eyni zamanda təcrübədir. Və Ali Başkomandan bütün işlərə rəhbərlik edən şəxs kimi mən bilirəm ki, bizim zəif yerlərimiz də hardadır və onları biz hətta müharibə dövründə o zəif yerləri düzəltdik və müharibə dövründə önəmli qərarlar qəbul edilmişdir. Bundan sonra əlbəttə ki, bu təcrübə bizim üçün əsas olacaq, olmalıdır. Göstərişlər verildi ki, daha müasir ordu yaradaq. Çünki indi hərbi ekspertlər, beynəlxalq hərbi ekspertlər deyirlər ki, Azərbaycan 21-ci əsri müharibəsini aparıbdır. Biz yəqin ki, elə planlaşdırmalıyıq ki, bəlkə də 50 ildən sonra biz 22-ci əsri müharibəsinə də hazır olmalıyıq. Çünki güc hər şeyi həll edir. Əfsuslar olsun ki, bu belədir. Beynəlxalq hüquq işləmədiyi yerdə ancaq güc amili həll edici ola bilər. Mən bugün bax bu qarşıda duran bəzi fəlsəfələrlə öz fikirlərimi həm partiya üzvləri ilə, həm Azərbaycan xalqı ilə bölüşməklə əlbəttə ki, bütün siyasi qüvvələri, bütün ictimaiyyəti geniş diskussiyaya çağırıram. Buna ehtiyac var. Çünki bir də demək istəyirəm ki, biz yeni dövrə qədəm qoyduq. Tamamilə yeni geosiyasi vəziyyətdir bölgədə və ölkəmizdə. Ona görə biz bütün addımlarımızı düzgün atmalıyıq ki, daima biz qələbə qazanaq, daima Azərbaycan bayrağı yüksəklərdə olsun. Çox hörmətli prezident, çox hörmətli Yeni Azərbaycan Partiyasının sədri, hörmətli qurultay nümayəndələri, böyük məmnuniyyətlə Yeni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin həmişə kimi möhtəşəm çıxışını dinlədik. Mən izin versəydiniz, sizin hər birinizin Prezident İlham Əliyevin geniş, dərin məzmunlu və proqram xarakterli çıxışına görə qurultay nümayəndələrinin minnətdarlığını prezidentə çatdırardım. Eyni zamanda fürsətdən istifadə edib 4 günlük vətən müharibəsində 30 ilə qədər işğal altında olan Azərbaycan torpaqlarını işğaldan azad etdiyinə görə Azərbaycanın çox əzirli tarixinin ən şərəfli səhifələrindən birini yazdığına və yaratdığına görə, Azərbaycana qüruru geri qaytardığına görə və Azərbaycanın adını ucaltdığına görə, yüksəltdiyinə görə Prezident, Yeni Azərbaycan Partiyası sədri və
Ali Başkomandan İlham Əliyevə Yeni Azərbaycan Partiyasının çoxmilli üzvlərinin minnətdarlıq hisslərini bir daha ifadə edərdim. Hörmətli Ali Başkomandan, siz Azərbaycanın adını yüksəltdiniz. Azərbaycan da daim sizin adınızı uca tutacaqdır. Hörmətli qurultay nümayəndələri, koronavirus pandemiyası ilə əlaqədar olaraq Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı nisbətən məhdud nümayəndələrin iştirakı ilə keçirilir. Bugün Yeni Azərbaycan Partiyasının qurultayında Yeni Azərbaycan Partiyasının bütün bölgələrini, rayon və şəhər təşkilatlarını təmsil edən 194 nümayəndə iştirak edir. Partiyanın bütün bölgələri və strukturları qurultayda təmsil olunduğundan təbii ki, qurultay səlahiyyətlidir. Yeni Azərbaycan Partiyasının qurultayının gündəliyi təsdiq olunmalıdır. Gündəliyə aşağıdakı məsələlər təklif olunur. Partiyanın yeni nizamnaməsinin təsdiq edilməsi, partiyanın idarə heyətinin seçilməsi, partiyanın təftiş komissiyasının seçilməsi, partiyanın veteranlar şurasının seçilməsi və beşincisi, bir sıra siyasi partiyaların Yeni Azərbaycan Partiyasına qoşulmasına dair müraciətlərinə baxılması. Mən gündəliyi təsdiq edilməsi üçün səsə qoyuram. Kim gündəliyin təsdiq olunmasına tərəfdardırsa, xahiş edirəm, öz münasibətini bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Beləliklə də Yeni Azərbaycan Partiyasının 7-ci qurultayının gündəliyi təsdiq olunur. İndi isə partiyanın sədri Cənab İlham Əliyevin məruzəsi ətrafında çıxışlara başlayırıq və mən məmnuniyyətlə ilk sözü partiyanın veteranlarından olan Arif Rəhəmzadəyə veririm. Buyurun, Arif müəllim. Möhtərəm Cənab Prezident, hörmətli qurultay iştirakçıları, hər şeydən əvvəl icazə verin. Sizin qarşınızda çıxış etmək imkanı yer aldığına görə təşəkkürümü bildirim. Mən bu imkanın əhmiyyətini və xüsusi dəyərini onda görürəm ki, partiyanın 7-ci qurultayı ölkəmizin tarixinin son dərəcədə vacib bir keçirilir. Cənab Prezident bu haqda ətraflı danışdı. Qarabağda zəfər savaşı özümüz və ətraf aləm barəsində təsəvvürümüzü kökündən dəyişdirmiş, xalqı əqarət vəziyyətindən çıxarmış, biz öz gözümüzdə ucalmışıq. Bu, müharibə sözün həqiqi mənasında vətən müharibəsinə çevrilmiş, xalqımızı daha sıx birləşdirmiş, vətənimizi, milli və mənəvi dəyərlərimizi müdafiə etmək ərzimizi və iradəmizi nümayiş etdirmişdir. On minlərcə gənclik, səfərbərlik və hərbi xidmət çağırışı üzrə dövlət xidmətinə müraciət etməsi, əskər və zabitlərimizin döyüş meydanında göstərdiyi mərlik və cəsarət xalqımızın qəhrəmanlığının yeni və bir nümunəsi olmuşdur. Bizim vətəndaşlarımız dərindən anlamışlar ki, hətta dünya birliyi tərəfindən tanınmış haqqımızı almaq üçün dövlətin gücünün, xalqın birliyinin, müdrik rəhbərliyin olması mütləq şərtdir. Hörmətli qurultay iştirakçıları, vətənimizə və xalqımıza böyük qələbəni, yeni və layiqli bir gerçəkliyi bəxş etdiyinə görə ölkəmizin prezidenti, Yeni Azərbaycan Partiyasının rəhbəri Cənab İlham Əliyevə hamımız adından sonsuz minnətdarlığımızı bildirsəm, yəqin sizin də ürəyinizdən xəbər vermiş olaram. Bu minnətdarlıq həm də ona görədir ki, Cənab İlham Əliyev nəinki Ulu Öndər Heydər Əliyevin ona vəsiyyət etdiyi dövlət ləyaqətini və mənəvi dəyərləri qoruyub saxlamış, həm də Azərbaycan vətəndaşların şuurunda onları daha da inkişaf etdirmişdir. Zəfər savaşının gedişində atılmış hər bir addım, görülmüş hər bir tədbir Ali Başkomandan tərəfindən dəqiq ölçülüb biçilmiş və həyata keçirilmişdir. Döyüş əməliyyatlarına ölkəmiz üçün maksimum
sərfəli olan şərtlər əsasında son qoyulması da möhtərəm prezidentimizin xüsusi siyasi duyumunun və dərin zəkasının ölkəmizin hər bir vətəndaşına qayğıkeş münasibətinin nəticəsi olmuşdur. Axı qış vaxtı dağ şəraitində döyüş əməliyyatlarının davam etdirilməsi əskər və zabitlərimizin arasında xeyli itkilərə gətirib çıxara bilərdi. Bununla birlikdə Xankəndinin hərbi yolla azad edilməsi və bu zaman şəhər sakinlərinin bir qisminin labud surətdə hələk olması BMT-nin Təhlükəsizlik Şurasına Azərbaycanın Dağlıq Qarabağ üzərində suverenliyinin tanımamaq üçün əvvəl göstərdiyi cəhdi daha uğurlu şəkildə reallaşdırmağa yeni bir bəhanə verərdi. Bunu da qeyd etməliyik ki, ölkəmizin Dağlıq Qarabağ üzərində suverenliyini tanımamaq üçün Təhlükəsizlik Şurasının göstərdiyi cəhd məhz möhtərəm prezidentimizin həyata keçirdiyi uzaq görən siyasəti və beynəlxalq aləmdə onun böyük nüfuzu sayəsində boşa çıxmışdır. Biz hamımız böyük qələbənin təsiri altındayıq. Döyüş təcrübəsi və təchizatı ilə bir sıra inkişaf etmiş ölkələrin hərbi qurumlarının araşdırma mövzusunə çevrilmiş ordumuzla fəxr edirik. Lakin ölkənin güclü iqtisadi olmasaydı, belə bir ordu qurula bilməzdi. Bu haqda cənab prezident ətraflı danışdı. Karbohidrogen ehtiyatlarının nəqlinə dair iri miqyaslı beynəlxalq layihələrin həyata keçirilməsi, dəmir yol kommunikasiyaları inşa edilməsi, sənayenin və kənd təsərrüfatının inkişaf etdirilməsi sayəsində ölkəmiz böyük və zəngin iqtisadi potensial yaratmışdır. Azad edilmiş ərazilər ölkə iqtisadiyyatından gələcək inkişafına güclü təkən verəcək. Həmin ərazidə yüksək texnoloji istehsalatların və ağıllı yaşayış məntəqələrinin yaradılması barədə cənab prezidentin planlarının həyata keçirilməsi rahat və əlverişli yaşayış şəraitini təmin edəcəkdir. Bugün biz qürur duyuruq ki, ölkəmizin və xalqımızın bütün möhtəşəm xariqələrində Yeni Azərbaycan Partiyası həmişə cənab prezidentin yanında olmuşdur. Artıq uzun müddətdir ki, Yeni Azərbaycan Partiyası ölkəmizin aparıcı siyasi qüvvəsidir və cənab prezident bu haqda kifayət qədər danışdı. Hesab edirəm ki, ölkəmizin aparıcı siyasi qüvvəsi kimi Yeni Azərbaycan Partiyası öz qarşısında dayanan vəzifələri layiqincə yerinə yetirir. Mən çıxışımın sonunda partiyanın gənc üzvlərinə müraciət etmək istəyirəm. Nə üçün gənc üzvlərinə? Çünki indi həyata keçirilən və həyata keçirilməsi nəzərdə tutulan işlərin bir çoxu əsasən sizinlə bağlıdır. Bugün hazırlanan layihələri siz icra edəcəksiniz. Bugün hazırlanan həmin layihələrin bəhrələrini də əsasən siz görəcəksiniz. Amma sir deyil ki, hələ ölkədə bir qrup azgın insan da var və onların niyyəti görülən bütün işlərə qara yaxmaq, ölkədəki avuhavanı sarsıltmaq, adları müxalifət qoyan bu insanlar cürbəcür uydurmalar yayırlar, bizə qarşı ədəbsiz təkramiz ifadələrə yol verirlər. Əslində onlar ölkədə həyata keçilən siyasətə qarşı deyil, dövlətimizə qarşı çıxış edirlər. Bu cür hallara qəti mübarizə aparılmalıdır. Partiya qurumları və bu istiqamətdə tədbirlər görürlər. Hesab edirəm ki, partiyanın hər bir üzvü, xüsusən gənclər, daha fəal olmalıdırlar. Mətbuatda və sosial şəbəkələrdə həqiqətə uyğun olmayan təhqiramiz yazılara dərhal barışmaz münasibət bildirməlidirlər. Heç bir partiya üzvü düşünməməlidir ki, bunun ona aidiyyəti yoxdur. Biz hamımız ölkəmizin layiqətini qorumalı və müdafiə etməliyik. Diqqətinizə görə sağ olun. Çox sağ olun. Növbət üçün, çıxış üçün söz Ailə, Qadın və Uşaq Problemləri Komitəsinin sədri Bahar Muradovaya verilir. Buyurun, Bahar. Zat aliləri, möhtərəm cənab prezident, hörmətli qurultay nümayəndələri, ilk növbədə sizi salamlayır və bu mötəbər kürsüdən fikirlərimi bölüşmək üçün imkan yaratdığınıza görə dərin təşəkkürümü bildirirəm. Tarix və xalq qarşısında xidmətlərini heç bir zaman unutmayacağımız Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini ehtiramla yad edərək qurultayın işinə uğurlar arzulayıram.
Hörmətli siyasi həmfikirlər, mən bir anlıq da olsa 29 il bundan əvvəl soyuq noyabr günlərində xatırladıqca qəlbimizi hissedəcək bir hadisəni, Yeni Azərbaycan Partiyasının təsis konferansını, xalqımızı düşdüyü çətin və böhranlı vəziyyətdən xilas etmək məqsədi ilə Respublikamızın müxtəlif bölgələrindən Naxçıvana gələn fədakar insanları yada salmaq istəyirəm. Onların hər birinin simasında o dövrün ağrıları, qeyri-müəyyənlikdən doğan nigarançılıqla yanaşı, Heydər Əliyevə dikilmiş gözlərində bir inam, bir böyük ümid var idi. O zaman hər kəs bir ideya, bir şəxsiyyət ətrafında, bir siyasi təşkilatda birləşməyin ən doğru seçim olduğuna inanaraq, Azərbaycanı xilas etməyin Heydər Əliyev yoluna qədəm qoymuşdu. Fəxrlə qeyd etmək lazımdır ki, bugün o ümidlər tam doğrulmuş, partiyamız Azərbaycanın hər tərəfli dinamik inkişafının ideoloji sütunlarından biri kimi misilsiz bir fəaliyyətə imza atmışdır. O həm də sürətlə dəyişməkdə olan cəmiyyətlə həmahəng yenilənmiş, müasir tələblərə və standartlara uyğun gəlməyən fəaliyyət formalarından zamanında qətiyyətlə imtina etmişdir. Özünü tənqid metodlarından çəkinməmiş, İctimai rəyin öyrənilməsi və nəzərə alınması işini fəaliyyətinin əsas tərkib hissəsi kimi qəbul etmişdir. Odur ki, ətrafına 100 minlərlə siyasi həmfikir toplamağa nail olmuş və əsl ümumxalq partiyasına çevrilmişdir. Zənnimcə təkcə bu fakt ölkənin siyasi tarixində Yeni Azərbaycan Partiyasının yerini və rolunu dəyərləndirmək üçün bizə imkan verir. Sıralarında gənclərə geniş imkanlar yaradılması baxımından apardığı siyasət gənc nəsil üçün cəlb edici olmaqla yanaşı, təbliğ etdiyi prinsiplərin xalq tərəfindən tam dəstəkləndiyini də sübut edir. Qeyd etmək lazımdır ki, son 2-10 illikdə, xüsusilə Prezident İlham Əliyevin 17 illik liderliyi ilə bütün parametrlər üzrə dinamik inkişafın əsas göstəricilərindən biri qadın amilinin cəmiyyət və dövlət həyatında əhəmiyyətinin artması olmuşdur. Bu illər ərzində ölkədə gender bərabərliyi mədəniyyətinin təbliği, ayrı seçkiliyin bütün formaların aradan qaldırılması sayəsində ciddi irəliləyişlər əldə edilmişdir. Öz potensialını reallaşdırmaq sayəsində mövcud tarixi təcrübə ilə yanaşı, dövlət səviyyəsində yaradılan şərait, fəal vətəndaş mövqeyini ifadə etmək yolunda qadınların imkanlarını xeyli dərəcədə artırmışdır. Yeni Azərbaycan Partiyasının sədr müavini, birinci vitse-prezidentimiz, hörmətli Mehriban xanım Əliyevanın timsalında, Şərqin mədəni dəyərləri ilə Qərbin mütərəqqi yeniliklərinin uğurlu vəhdətini özündə birləşdirən, eyni zamanda təkcə hüquq və imkanları deyil, həm də məsuliyyət və cavabdehliyi bərabər bölüşməyə hazır olan müasir Azərbaycan qadınının obrazı formalaşmışdır. Xalqa və dövlətə xidmət naminə öz taleyini ölkədə fəaliyyət göstərən siyasi partiyalara bağlayan qadınların, və gənc qızların ölkəmizin ictimai-siyasi həyatında iştirakçılıq və təmsilçilik faizi getdikcə yüksəlməkdədir. Təsadüfü deyildir ki, ölkə rəhbərliyinin qəbul etdiyi taleyüklü qərarların həyata keçirilməsində mütəşəkkillik nümayiş etdirərək 44 günlük vətən müharibəsi zamanı digər siyasi partiyaların və hərəkatların da ümummilli maraqlar ətrafında cəmləşməsi, xüsusilə ictimai-siyasi fəal qadınların bu həmrəyliyə nəzərə çarpacaq dərəcədə töhfə verməsi, tarixi zəfərdən sonrakı dövrdə də Azərbaycançılıq və həmrəylik prinsipləri ətrafında milli birliyin möhkəmlənməsi üçün vacib rol oynamaqdadır. Hazırda ölkədə yaranmış yeni siyasi konfigurasiya çərçivəsində dünya azərbaycanlılarının şəriksiz lideri, möhtərəm prezidentimizin başlatdığı dərin islahatlar siyasəti, əldə edilmiş tarixi zəfər dünya ictimaiyyətinin diqqət mərkəzindədir. Möhtərəm cənab prezident, bu bir faktdır ki, sizin qətiyyətiniz, fədakarlığınız və qəhrəmanlığınız, müdrik sərkərdəliyiniz, xalqımızın dəmir yumruqda birləşən gücü və ordumuzun qüdrəti sayəsində ərazi bütövlüyümüz təmin edildi, ölkəmizin beynəlxalq arenada nüfuzu qat-qat yüksəldi. Siz həlli uzadılmış münaqişələrin regional aktorların iştirakı ilə həll oluna biləcəyinə dair Azərbaycan nümunəsini ortaya qoymaqla bu sahədə daşlaşmış stereotipləri kökündən dağıda bildiniz. Bu triumfunuzla hər addımda yanınızda olan partiyamızın üzvlərinə, sizinlə qürur duyan insanlara və xalqımıza böyük sevinç yaşatdınız. Amma əlbəttə ki, biz sizin liderliyiniz və partiyamızın öndərliyi ilə hələ qaysaq bağlamamış yaralarımızı sarmalı, şəhidlərimizin xatirəsini əziz tutmalı, qazilərimizin ehtiyaclarını həll etməli,
vətən yolunda övlad itkisinin acısını, həm də qürurunu yaşayan şəhid ailələrinə dəstək verməli, analarımızın dərdinə şərik olmalıyıq. Torpağımızı, viran qalmış şəhər və kəndlərimizi yenidən dirçəltməli, o yerlərə həyat və uşaq gülüşlərini qaytarmalıyıq. Bütün bu cinayətləri törədən erməni cəllatlarını ədalətin gücü ilə mühakimə edəcəyimizə isə mən qəti şəkildə inanıram. Bunun üçün isə köklü dəyişikliklərə gətirib çıxaran yanaşmalara, 7-ci qurultayın gündəliyinə dair qəbul ediləcək qərarlara qətiyyətlə dəstək verməliyik. Hörmətli siyasi fikirlər, yaxın tarix sübut edir ki, Yeni Azərbaycan Partiyası hər zaman cəmiyyətin inkişafına əngəl ola biləcək problemlərin aradan qaldırılması üçün ciddi siyasi qərarların qəbulu prosesində də ön mövqedədir. Təsadüfü deyil ki, ötən il növbədən kənar parlament seçkilərinin keçirilməsinin təşəbbüskarı da məhz Yeni Azərbaycan Partiyası olmuşdur. Və zaman göstərdi ki, bu, ölkədə geniş miqyaslı islahatların həyata keçirildiyi həmin dövr üçün verilmiş ən düzgün və müdrik qərar idi. Bütün bunlar deməyə əsas verir ki, bugün hamılıqla qəbul edəcəyimiz vacib qərarlar partiyamızın sədri, cənab prezidentimizin müasir çağırışlara və tələblərə islahatlar vasitəsilə cavab siyasətinə samballı bir tövbə olacaqdır. Bu, həm də antimilli ünsürlərə əsr bir cavabdır. Sonda hər kəsi bu amal ətrafında sıx birliyə və həmrəyləyə səsləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Növbəti çıxış üçün Milli Məclisin deputatı Mixail Zabelin dəvət olunur. Buyurun, Mixail Yuliyeviç. Çox hörmətli cənab prezident, hörmətli qurultay iştirakçıları, xanımlar və cənablar. Hamınızı salamlayıram. Çıxış üçün mənə söz verdiyinizə görə minnətdaram. Yeni Azərbaycan Partiyasının növbəti qurultayı münasibət ilə sizi təbrik edirəm və uğurlar arzulayıram. İcazı verin, çıxışımı rus dilində davam edin. В следующем году партии «Ени Азербайджан» исполняется 30 лет со дня ее создания. Эти годы были непростыми для нашей республики. Многонациональный азербайджанский народ строил новое государство, фундамент которого заложил общенациональный лидер нашего народа Гейдар Алиевич Алиев. Наша партия, созданная Гейдар Алиевым, из оппозиционной партии превратилась в лидирующую партию народа, стала стабилизирующим фактором в общественно-политической жизни нашей республики, объединив в своих рядах различные социальные слои и членов партии разной национальности. Реформы, осуществляемые нашим президентом Ильхамом Гейдаровичем Алиевым, способствовали успешному развитию республики в общественно-политической, социальной, экономической и культурной жизни республики. Народ Азербайджана строит демократическое светское государство с успешной экономической и социальной структурой, сильной армией, не забывал о кровоточащей ране, 20% захваченной армянскими вооруженными силами территории республики, сотнях тысяч вынужденных переселенцев, трагедии города Ходжалы, разрушенных домах и азербайджанских святынях, опустошенных территориях. Каждый из нас старался внести свой вклад в информационную политику нашего государства, рассказать правду об Азербайджане, о его доброжелательном народе с высокой степенью мультикультурализма и толерантности, добиться справедливого и мирного решения Карабахского конфликта, отстоять территориальную целостность нашего государства, вернуть земли, захваченные армянскими оккупантами. И скажу честно, что действия Минской группы ОБСЕ, затягивание решения этого вопроса вызывали недоверие и обеспокоенность в исходе мирного решения, возвращения исторических земель Азербайджана. Поэтому обращение нашего президента к азербайджанскому народу, его уверенная, зажигательная речь воодушевила народ, сплотила его вокруг нашего президента, главнокомандующего вооруженными силами республики, и в едином порыве любой ценой освободить свои исконные территории от армянских захватчиков.
Каждую неделю граждане Азербайджана, затаив дыхание, ждали очередное обращение своего президента с радующими новостями об освобождении доблестными войсками очередного населенного пункта и района, долгое время находящегося под оккупацией. Граждане Азербайджана разных национальностей, кто в составе вооруженных сил, кто добровольно отправился на фронт, воодушевленные речью президента, стремились, сплотившись в единый железный кулак, разгромить врага. Война шла не только на поле боя, но и в информационном пространстве. Опираясь на высказывания нашего президента, его убедительные, решительные и четко сформулированные выступления и интервью, данные многим ведущим иностранным информационным агентствам, члены партии «Не Азербайджан» в средствах массовой информации, в социальных сетях разъясняли позицию руководства нашей республики, давали отпор инсинуациям, лживым измышлениям недругам Азербайджана. Народ Азербайджана победил. Карабах вернулся в Азербайджан. Справедливость была восстановлена. В чем же секрет нашей победы в Отечественной войне? Прежде всего в разумной военно-политической стратегии нашего главнокомандующего, в высоком профессионализме нашей армии и, конечно же, в единстве нашего народа. Граждане Азербайджана разной национальности, в том числе и русские, глубоко верят и почитают нашего президента Ильхама Гейдаровича Алиева. Искренне с благодарностью относятся к деятельности первого вице-президента республики Мехрибан-ханум Алиевой. И что немаловажно, гордятся своей страной и своим народом. Душевным, искренним, добрым, отзывчивым, с высокой степенью мультикультурализма и толерантности, с почтением, относящимся к людям другой национальности и вероисповедания. Мы живем в свободной демократической стране, бок о бок со своими братьями азербайджанским народом. Мы глубоко признательны за его высокие качества мультикультурализма, еще предками заложенные в душах этого народа. Мы, русские, полноправные граждане республики, свободно пользуемся русским языком, сохранили свою культуру и традиции, свободно посещаем христианские православные храмы, бережно сохраняемые государством и тщательно отреставрированные фондом Гейдара Алиева. В республике сохранились школы с русским языком обучения, функционируют факультеты с русским языком в вузах республики. Никогда и ни в чем 120-тысячное русское население Азербайджана не ощущало притеснения или ущемления в своих гражданских правах и испытывает глубокую благодарность к азербайджанскому народу. Азербайджан – это наша родная земля, это наша родина. Именно поэтому русская молодежь, как и молодые люди других национальностей, как и в Первую Карабахскую войну, так и во Вторую Отечественную, не задумываясь, плечом к плечу с азербайджанскими братьями стали на защиту территориальной целостности нашей страны. Многие отдали свои жизни за счастье и благополучие нашего народа. Я выражаю глубокую благодарность руководству республики, народу Азербайджана, партии «Не Азербайджан» за безграничную помощь и поддержку семей бойцов, погибших при сражениях с врагами, раненым на поле боя с армянскими оккупантами. Я уверен, что пока у нас есть такой президент, главнокомандующий вооруженными силами республики, пока есть такая армия и такой народ, Азербайджан будет всегда многонациональным, независимым, процветающим и стабильным государством. Спасибо за внимание. Çok sağ olun. Növbəti çıxış üçün Milli Məclisin deputatı Anar İskəndərov dəvət olunur. Buyurun Anar Bey. Çox möhtərəm cənab prezident, hörmətli qurultay iştirakçıları. Hamınızı salamlayır və uzun illər ərzində düşmən işğalına məruz qalan tarixi torpaqlarımızın 44 günlük vətən müharibəsi nəticəsində azad edilməsi münasibətilə sizi və sizin simanızda bütün Azərbaycan xalqını bu əzəmətli qələbəyə görə təbrik edirəm. Şübhəsiz bu zəfərin baş qəhrəmanı Ali Başkomandan İlham Heydəroğlu Əliyevdir.
Ümummilli lider Heydər Əliyev 1993-cü ildə xalqın tələbi ilə yenidən hakimiyyətə qayıtdıqdan sonra müstəqilliyimizi qorumaq və möhkəmləndirmək üçün çox böyük uğurlara imza atdı. O, Qarabağ həqiqətlərini dünyaya çatdırmaq və torpaqlarımızın işğaldan azad olunması üçün mübarizənin bütün vasitələrindən istifadə etmiş, hətta Azərbaycanın gələcəyi naminə öz siyasi varisini xalqa təqdim etmişdi. 2003-cü il oktyabrın 1-də Azərbaycan xalqına müraciətində demişdi, İnanıram ki, mənim axıra çatdıra bilmədiyim tali yüklü məsələləri, planları, işləri sizin köməniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Bəli, ümumili lider Heydər Əliyevin dediklərini tarixi və zaman çox böyük həqiqət kimi təsdiq etdi. Onun müstəqil Azərbaycanın haqq işini dünyaya çatdırmaq üçün apardığı ədalətli siyasət kursunu dövlət başçısı İlham Əliyev uğurla davam etdirir. Prezident İlham Əliyevin uğuru daxil və xarici siyasətinin nəticələri göz qabağındadır. 17 il ərzində onun həyata keçirdiyi siyasətin nəticəsidir ki, Dağlıq Qarabağ probleminin ədaləti həlli ilə bağlı İslam Əməkdaşlığı Təşkilatı dəfələrlə qətnamələr qəbul etmiş, İslam Həmrəliyi ili elan olmuş, Bakıda İslam Həmrəliyi oyunları keçirmiş, müsəlman ölkələr arasında Azərbaycanın nüfuzu kifayət qədər artmışdır. Azərbaycan Prezidentinin dünyanın 120 ölkəsini öz ətrafında birləşdirən və BMT-ni Baş Assambleyasından sonra dünyada ikinci böyük beynəlxalq təsisat olan Qoşulmama Hərəkatını sədrliyə etməsi Qarabağ müharibəsi dövründə Azərbaycanın haqq işinə öz müsbət təsiri göstərdi. Azərbaycanda Vice Prezidenti İnstitutunun təsis edilməsi, Heydər Əliyev Fondunun Prezidenti Mehriban xanım Əliyevanın birinci Vice Prezidenti təyin edilməsi dövlət idarəçiliyi sahəsində ən uğurlu addımlardan biri oldu. UNESCO-nun və SESCO-nun xoşməramlı səfiri, Heydər Əliyev Fondunun Prezidenti, Azərbaycan Respublikasının birinci Vice Prezidenti kimi Mehriban Əliyeva Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması, Ermənistanın Azərbaycana qarşı təcavüzkar siyasətinin ifşa olunması istiqamətində məqsədyönlü və ardıcıl iş aparır. Ölkəmizdə təhsilin, bədəniyyətin, səhiyyənin, idmanın inkişafı, xalqımızın multikultural dəyərlərinin və qeyri-maddi irsinin qorunması və təbliğ üçün geniş və çoxsaylı fəaliyyət göstərir. Bu məqsədlə beynəlxalq və yerli proqramlar həyata keçirir. Azərbaycan Prezidenti dövlət başçılarla görüşlərində, nüfuzlu beynəlxalq təşkilatda çıxışlarında, xarici və ölkə informasiya agentlərinin verdiyi müxtəlif dillərdə çoxsaylı müsahibələrində Azərbaycanın prinsipal mövqeyini bəyan edərək bildirirdi ki, Qarabağ problemi ölkəmizin ərazi bütövlüyü çərçivəsində beynəlxalq təşkilatların qəbul etdiyi qərar və qətnamələr əsasında Helsinki yekun aktına BMT Təhlükəsizlik Şurasının qətnamələri uyğun həll olunmalıdır. Çox təəssüflər olsun ki, dünyanın nüfuzlu təşkilatları, o cümlədən ATƏT-in həmsədr dövlətləri problemin sülh yolu ilə həll olunmasını təkid etsələr də 30 il ərzində heç bir əməli addım atmadılar. Ali Baş Komandan 2020-ci il 27 sentyabrda növbəti atəşkəs pozulduğunda əksizum haqqında siyasi qərarını verdi. Azərbaycanın Qarabağ uğrunda 2-ci vətən müharibəsi 44 gün davam etdi. Ermənipərəst xarici dövlətlərin və bəzi nüfuzlu beynəlxalq təşkilatların Azərbaycana göstərdikləri çox ciddi təzyiqlərə baxmayaraq, Azərbaycan xalqı Ali Baş Komandan İlham Əliyevin və müzəffər ordumuzun cəsarəti, qətiyyəti və əzmkarlığı sayəsində doğma Qarabağımızı azad etdi, ölkəmizin ərazi bütövlüyünü bərpa etdi və düşməni danışıqsız təslim haqqına imza atmağa məcbur etdi. Ali Baş Komandan İlham Əliyev vətən müharibəsi dövründə verdiyi müsahibələrin birində xüsusilə qeyd etmişdi. O, 17 illik hakimiyyəti dövründə 4 mühüm məsələnin həllinə nail olmuşdu. Bunlardan birincisi, xalqla iqtidarın birliyini təmin olunmuş, ikincisi, Qarabağ probleminin tarixi və hüquqi aspektləri dünya ictimaiyyətinə çatdırılmış, üçüncüsü, ölkədə güclü iqtisadiyyat yaratılmış və nəhayət dördüncüsü, ordu quruculuğu prioritet sahə kimi diqqət mərkəzi olmuşdur. Bütün bunların nəticəsidir ki, Azərbaycan xalqı 44 günlük müharibə dövründə
Ali Başkomandan İlham Əliyevin ətrafında dəmir yumruğu kimi birləşərək tariximizdə görünməmiş bir qələbə əldə etmişdir. Qarabağ döyüşlərində şəhid olan əsker və zabitlərimiz dinc əhalini, yaralı qazilərimizin qanı yerdə qalmadı. Onların intiqamı alındı. Dövlətimiz şəhid ailələrinə və yaralı qazilərimizə hər cür yardım göstərir. Bugün Azərbaycanın əldə etdiyi bu möhtəşəm qələbə, onun səbəbləri, Ali Başkomandanımızın sərkərdəli bacarığı və məharəti, həmçinin onun diplomatik səyləri və bu sahədə atdığı addımlar hərb tarixində nümayiş etdirdiyimiz yeniliklər dünya dövlətləri tərəfindən müsbət qiymətləndirilir və öyrənilir. Möhtərəm Prezidentimiz, bütün bunlara görə xalqımız məhz sizə minnətdardır və sizin müharibənin lap əvvəlində xarici dövlətlər və beynəlxalq təşkilatlara ünvanlanan mən özüm bilirəm nəyi, necə və nə vaxt etmək lazımdır deyilsiniz, özünü tarixi təcrübədə ən yüksək səviyyədə doğrultdu və bizə bu möhtəşəm qələbəni qazandırdı. Uca Allah siz başda olmaqla ölkəmizi və dövlətimizi qorusun. Diqqətinizə görə sağ olun. Sağ olun. Növbəti çıxış üçün Milli Məclisin üzvü Hikmət Məmmədov dəvət olunur. Buyurun Hikmət Məmmədov. Zatallarım, mühtəram cənab prezident, hörmətli qurultay iştirakçıları, hər şeydən öncə sizi salamlayır və mənə bu ali kürsüdən çıxış etmək imkanı verdiyiniz üçün təşəkkürümü bildirirəm. Hörmətli cənab prezident, son bir neçə ayda biz xalq olaraq olduqca mühüm tarixi günlər yaşamaqdayıq. Tarix keçmiş siyasət, siyasət isə bugünkü tarixdir deyimini nəzər alsaq, əminliklə söyləyə bilərik ki, Azərbaycan xalqının ən yeni tarixinə bu zəfər günlərini yazan Azərbaycan Prezidenti İlham Əliyevin həyata keçirdiyi siyasətdir. Ən mürəkkəb şəraitdə ən doğru qərarları qəbul etmək bacarığıdır. Əldə etdiyimiz qələbənin miqyası və əhəmiyyəti haqqında bugün təkcə Azərbaycan xalqı deyil, bütün dünya danışır. Azərbaycan 44 günlük müharibədə sadəcə işğalçı Ermənistana qalib gəlmədi və həm də uzun illərdir regionumuzda kök salmış erməni terroruna qalib gəldi. Hazırda ölkəmiz özünün yaratdığı yeni geosiyasi reallıqla formalaşmaqda olan çox qütblü dünya nizamında müttəfiqləri ilə birlikdə güc mərkəzlərindən birinə çevrilməkdədir. Milli dövlətimizə belə bir mühüm geostrateji mövqe qazandıran əsas faktor isə düşünülmüş daxili və xarici siyasət uzaq görən milli strategiya olmuşdur. Qlobal imperializmin milli dövlətləri beynəlxalq münasibətlər sistemində təzyiq altında saxladığı bir vaxtda milli iradəyə əsaslanan müstəqil qərarlar qəbul etmək olduqca çətindir. Bunun üçün cəsarət, siyasi, diplomatik, uzaq görənlik, qətiyyət kimi keyfiyyətlər tələb olunur ki, bunların da hamısı eyni vaxtda çox nadir hallarda bir siyasi lideri də olur. Siz öz xalqınıza və qurucusu olduğunuz ordunuza arxalanaraq çox mürəkkəb şəraitdə eyni dərəcədə cəsarətli qərar qəbul etməklə xalqımıza tarixi zəfər qazandırdınız. Bu qələbənin müəllifi Azərbaycan ordusu və onun şanlı Ali Baş komandanı İlham Əliyevdir. Cənab Prezident, 44 günlük müharibədə dünyanın ən aparıcı media subyektlərinin informasiya müharibəsi cəngavərlərinə qarşı verdiyiniz mücadilə ayrıca bir hadisədir. Hazırda yumşaq güc vasitəsi kimi əlahiddə və universal alət hesab olunan hegemon güc mərkəzlərinin idarə etmə mexanizminə çevrilən informasiyadan heç də həmişə və hər yerdə uğurla istifadə etmək mümkün olmur. Ancaq siz qlobal imperializminin yaratdığı bu gücü Azərbaycanın düşmənlərinə, İslamofob dairələrə və dünya erməniçiliyinə qarşı mükəmməl şəkildə istifadə etməyi bacardınız. Fevral ayının 24-26-sında təşkil olunan mətbuat konferansı isə həm format, həm məzmun etibarilə tamamilə yeni üslubda idi. Bu vaxta qədər heç bir siyasi lider medianın imkanlarından milli məqsədlər üçün bu qədər məharətlə və səmərəli istifadə etməmişdi. Möhtərəm cənab prezident, bugün eyni zamanda ölkəmizin sosial, siyasi, iqtisadi idarə etmək kimi digər mühüm sferalarında da tarixi islahatlar mərhələsini yaşayırıq. Bu islahatların fəlsəfəsini də, məzmununu da vətəndaşın rifahının daha da yaxşılaşdırılması təşkil edir. Prinsip isə Prezidentimiz Mehriban xanım Əliyevanın fəaliyyəti, sosial sahədə mümkün bütün problemlərin həllinə xüsusi diqqət göstərilməsi, Heydəliyev fondu vasitəsilə olduqca əhatəli sosial layihələrin arzulu olaraq həyata keçirilməsi,
Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması geniş rüsət almışdır və xalqımız tərəfdən təqdir edilməkdədir. İslahatların ən mühim istiqamətlərindən birini də ictimai-siyasi institutlaşma və siyasi sistemimizin təkmilləşdirilməsi təşkil edir. Hər bir ölkənin siyasi sistemi özünün struktur elementləri ilə tamdır və ictimai-siyasi proseslərin keyfiyyətini təyin edir. Azərbaycanda da cəmiyyətin siyasi lokomotiv institutları şübhəsiz ki, siyasi partiyalardır. Onların fəaliyyəti, fəaliyyətsizliyi yaxud fəaliyyətinin ictimai faydalılıq əmsalı göstəriciləri siyasi sistemin inkişafı üçün əsas şərt qismində çıxış edir. Bu həm də siyasi sistemimizin hesabatlılığı üçün olduqca vacibdir. Müxtəlif dövrlərdə bu münasibətlər pasiv, dinamik, dəyişkən, bəzən də qarşı durma vəziyyətində olub. Siyasi partiyalar ölkə daxili milli çalışmalar kontekstində cəmiyyətin gözləntiləri ilə ayrışmağa çalışsalar da, bəzən bu fəallıq sadəcə seçkilərdə iştirakçılıqla məşğul olub. Yalnız sizin təşəbbüsünüz və bu sahədə də islahatların dərinləşdirmə siyasətinizdən sonra siyasi sistemimizdə keyfiyyətcə yeni konstruktiv diyaloq və pluralist əməkdaşlıq mərhələsi başlamışdır. Belə ki, vətən müharibəsində 50 siyasi partiya Prezident İlham Əliyev dəstəkliklərini bəyan etmiş, eyni zamanda müxtəlif regional və beynəlxalq təşkilatlara müraciətlər göndərmiş, beləliklə də Azərbaycanın siyasi sisteminin milli məsələlərdə həmrəy, immunitet qabiliyyətli, yetkin bir sistem olduğunu göstərmişdir. Hazırda siyasi sistemimizə ideologiyaların bütün rəng palitrasını qucaqlayan yeni bir siyasi platforma təqdim etmişsiniz. Burada siyasətin bütün çalarlarının müstəqil fəaliyyəti və diyaloq üçün demokratik, hüquqi və siyasi imkanlar mövcuddur. Bu siyasi çətir altında özlərinə yer tapmayanlar isə deməli milli siyasətə yox, başqa məqsədlərə xidmət edirlər. Möhtərəm cənab prezident, sədr olduğunuz Yeni Azərbaycan Partiyasının qurultayının keçirilməsi və onun fəaliyyətinin daha səmərəli təşkili ilə bağlı atılan addımlar da ölkəmizdə həyata keçirilən dərin çoxşaxəli islahatların davamı kimi qiymətləndirilir. Bütün bunlar isə yeni tarixi mərhələdə milli gücümüzün və inamımızı daha da artırır. Qurultayımızın işinə uğurlar, partiyamıza isə bundan sonraki fəaliyyətində də qələbələr arzulayıram. Diqqətinizə görə sağ olun. Sağ olun. Növbəti çıxış üçün Milli Məclisin üzvü Azər Badamov dəvət edilir. Möhtərəm cənab prezident, hörmətli qurultay nümayəndələri, hörmətli sədri, mənə bu yüksək kürsüdən çıxış etməyə imkan yaratdığınıza görə təşəkkürümü bildirirəm. Çıxışıma Azərbaycan xalqının ümummilli lideri, Yeni Azərbaycan Partiyasının yaradıcısı və Türk dünyasının böyük oğlu Heydər Əliyevin ağıl olan yerdə zora ehtiyac yoxdur müdrik kəlamı ilə başlamaq istəyirəm. Bu müdrik kəlamın inkar edilməzliyi, cənab prezident, sizin xalqa, vətənə, torpağa sonsuz məhəbbətinizdə, nəcib əməllərinizdə öz təsdiqini tapmışdır. Siz Azərbaycanın iqtisadi inkişafına, beynəlxalq aləmdə tanınmasına, şöhrətlənməsinə, müharibədə tarixi qələbəmizə məhz aydın düşüncələriniz, bəşəri duyğularınız, parlaq zəkanız, uzaq görən siyasətiniz, təmkin və cəsarətinizlə nail olmuşsunuz. Faşizmə, təcavüzkarlığa nifrətiniz, insanların sağlamlığına və təhlükəsizliyinə göstərdiyiniz qayğı, pandemiyaya qarşı mübarizədə verdiyiniz önəm və diqqət əvəzsizdir. Sülhə, əminəmanlığa, insanlığa istiqamətlənən görüşləriniz və çıxışlarınızla siz, cənab prezident, dünyanın siyasi liderlərinə dövlətə rəhbərlik etməyin, xalqın və vətənin mənafeyini qorumağın aydın, düşünülmüş modelini təqdim edir, ədaləti, həqiqəti dananlara haqqın özünü göstərir və dərs verirsiniz. Cənab prezident, siz bu yolu seçməklə, ulu öndərimizin vəsiyyətlərinə sədaqətlə əməl edib və ordunu birləşdirərək torpaqlarımızı azğın düşməndən təmizləməklə unudulmaz rəhbərimizin və bütün şəhidlərimizin ruhunu şad etdiniz. Dərdli anaların, bacıların dərdini sağaltdınız. Hər birimizin, dünya Azərbaycanlılarının, Türk dünyasının başını ucaltdınız və özünüz də insanların nəzərində daha yüksək zirvələrə ucaldınız. Xalqın sizə göstərdiyi məhəbbət və ehtiram tükənməzdir. Azərbaycan ömrü qədər sonsuzdur. Biz bugün
qalib bir ölkənin vətəndaşları kimi fəxr edirik və bu şərəfi bizə yaşatdığınıza görə sizə minnətdarıq. Vətən müharibəsi sübut etdi ki, Azərbaycan xalqı çətin gündə həmrəydir və bu milli həmrəylik dəmir yumruğa çevriləndə qarşısında düşmənlərimizin tab gətirməsi mümkün deyildir. Cənab Prezident, sizin tapşırıqlarınız, hörmətli Mehriban xanımın köməyi, Heydər Əliyev Fondunun böyük dəstəyi ilə nəinki ölkəmizdə, həm də xarici ölkələrdə bir çox humanitar layihələr həyata keçirilir. Məktəblər, bağçalar tikilir, parklar salınır, dini abidələr təmir olunur, xəstə insanlara yardım edilir. Bu da bizi nəcib bir xalq kimi tanıdır. Sözümüzü, əməlimizi sübuta yetirir, dostlarımızın sayını daha da artırır. Azərbaycanın dünya ölkələri ilə əməkdaşlığın möhkəmlənməsi, səsimizə səs verənlərin sayının çoxalması gələcək uğurlarımız üçün bir zəmanətdir. Hörmətli qurultay iştirakçıları, ulu öndərimizin iqtisadiyyatı güclü olan ölkə hər şey qadirdir müdrik kəlamı gündəlik həyatımızda olduğu kimi 44 günlük vətən müharibəsi dövründə də özünü bir daha təsdiq etdi. Cənab Prezident, siz də rəhbər seçildiyiniz ilk gündən ölkə iqtisadiyyatının inkişafını birinci dərəcəli vəzifə kimi qarşıya qoydunuz. Müəllifi olduğunuz mühüm layihələrin, imzaladığınız fərman və sərəncamların icrası Azərbaycanın sürətli inkişafını təmin etmiş, ölkəmizin dünyanın reyting hesabatlarında öncül yerlərdə sıralamasını şərtləndirmişdir. Ölkədə apardığınız idarə etmə sisteminin müasir çağırışlara uyğunlaşmasına imkan yaradan islahatlar ildən ilə dərinləşmiş, növbədən bütün hakimiyyət qollarını əhatə etməklə Milli Məclisə növbədən kənar seçkilərin keçirilməsini də zəruri etmiş, parlamentin rəhbər vəzifələrində müxalif siyasi partiyaların nümayəndələrin təmsil olunmasına şərait yaratmışdır. Ölkədəki siyasi partiyalarla diyaloq mühitinin yaradılması demokratik cəmiyyətin inkişaf etdirilməsinin bir nümunəsi və siyasi islahatların uğurla həyata keçirilməsinin göstəricisidir. 2020-ci ildə bəşəriyyət üçün böyük təhlükə çevrilmiş qlobal pandemiyaya qarşı mübarizədə sizin tapşırıqlarınız əsasında həyata keçirilən qabaqlayıcı tədbirlər kütləvi insan tələfatının qarşısını almış, xalqımızı gözə görünməz bəladan xilas etmişdir. Pandemiya ilə bağlı tətbiq olunmuş məhdudiyyətlərin iqtisadiyyata və insanlara təsirini minimuma endirilməsi məqsədi ilə həyata keçirdiyiniz 5 milyondan çox insanı əhatə edən sosial dəstək tədbirləri, habelə təşəbbüsünüzlə baş tutmuş qoşulmama hərəkatının təmas qrupu çərçivəsində zirvə görüşü, Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasının COVID-19 pandemiyasına həsr olunmuş dövlət və hökumət başçılar səviyyəsində xüsusi sesiyası beynəlxalq ictimai tərəfindən yüksək dəyərləndirmişdir. Cənab Prezident, siz müsahibələrinizdə xatırladırsınız ki, mövcud vəziyyət yeni reallıqlar yaratmışdır. Müharibədə tarixi qələbəniz də reallıqdır və bu xalqımızın haqqı idi. İşğaldan azad olunmuş ərazilərdə bərpa işlərinin sürətlə aparılması, həmin torpaqların cənnətə çevrilməsi yalnız arzuların ifadəsi deyil, həm də sizin əməllərinizin və amallarınızın təntənəsi olacaqdır. Siz Mehriban xanımla birlikdə o torpaqlara bir fatih, xilaskar kimi səfər edirsiniz. Bu, xalqımızı çox qururlandırır. Şəhidlərimizin qanı bahasına azad olunan o torpaqları sizin rəhbərinizlə xalqımız həqiqətən cənnətə çevirəcəkdir. Buna şübhə ola bilməz. Dövlətimiz güclüdür. Yeni Azərbaycan Partiyası qüdrətlidir. Xalqımız yekdildir. Ən başlıcası, cənab prezident, siz bizimləsiniz. Siyasi rəhbər və sərkərdə kimi uzaq görən müdrik və qətiyyətlisiniz. Bir lider, xilaskar kimi xalqımızın ürəyində əbədi olaraq yurt salmışsınız. Allah sizi qorusun, Tanrı xalqımıza yar olsun. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, təşəkkür edirik və növbəti çıxış üçün mən sözü Milli Məclisin üzvü Həmzəyevəyə verirəm. Buyurun, Lülə xanım. Möhtərəm cənab prezident,
29 yıl bundan evvel 1992 yıl noyabrın 21'inde Ümmeli liderimiz Heydər Əliyevin rehberliği ile Naxçıvan şehrinde tesis konferansı çetirilen Yeni Azerbaycan Partiyası ölçümüzde esas hareket verici siyasi təşkilata çevrilerek dövlət müstəqilliyimizin möhkəmləndirilməsinin ve Azerbaycanın her tərəfli yüksəlişinin təminatçısı olmuştur. Partiyanın Azerbaycanın müstəqillik tarihinde en büyük missiyası ölkəmizin ağır, faciəli günlərində onun taleyinin həlli olduğu bir vaxtda Heydər Əliyev xalq, xalq Heydər Əliyev birliyinin təzəhürünə çevrilməsindədir. Cənab Prezident, sizin də dediyiniz kimi Yeni Azərbaycan Partiyasının gücü ilk növbədə onun əvəzsiz lideri Heydər Əliyevdir. Yeni Azərbaycan Partiyasının gücü bundadır ki, onun təməlində duran prinsiplər əməli sürətdə həyata keçirilir. Yeni Azərbaycan Partiyasının gücü ondan ibarətdir ki, Yeni Azərbaycan Partiyası liderinin daxili və xarici siyasətini xalq bəyənir və dəstəkləyir. 2005-ci il mart ayının 26-sında Yeni Azərbaycan Partiyasının 3-cü qurultayında yeşilliklə partiyanın sədri seçilən Cənab İlham Əliyev ulu öndərimizin quruculuq və inkişaf xəttinin layiqli davamçısıdır. Bugün Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun ən yüksək zirvələrə çatması, ölkəmizin sosial-iqtisadi və hərbi-siyasi yüksəlişi məhz bu yolun ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsidir. 30 ilə yaxın bir dövrdə işğal altında qalan torpaqlarımızın 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-nədək devam edən 44 günlük vətən müharibəsində azad edilməsi, düşmən üzərində böyük tarixi qələbə qazanılması bir tərəfdən bu inkişafın məqsədi sonluğudursa, digər tərəfdən möhtərəm prezidentimizin müstəsna hərbi siyasi məharətinin və çox şaxəli dövlətçilik fəaliyyətinin ən parlaq nümunəsidir. Möhtərəm Cənab Prezident, fürsətdən istifadə edib sizi Silahlı Qüvvələrin Ali Baş Komandanını bu böyük tarixi qələbə münasibəti ilə Naxçıvan Muxtar Respublikasının əhalisi adından təbrik edirik. Bizim hamımızın qəti inamı bundan ibarətdir ki, Azərbaycan dövlətinin və xalqının bütün sahələrdə indiyədək olduğu kimi, bundan sonra da ən mühim qələbələrində məhz Heydər Əliyev yolunun layiqli davamçısı kimi sizin imzanız olacaqdır. Möhtərəm Cənab Prezident, sizin ölkə rəhbəri kimi Muxtar Respublikaya son 17 il ərzində etdiyiniz səfərlər zamanı 90-dan çox müxtəlif təyinatlı obyektlərin istifadəyə verilməsi bu qədim diyarın inkişafına və müdafiəsinə göstərilən diqqət və qayğının bariz nümunəsidir. Bu qayğının nəticəsidir ki, Muxtar Respublikamızda ərzaq, enerji və müdafiə təhlükəsizliyi təmin olunub. Hazırda Naxçıvanda 384 növdə məhsul istehsal olunur və 350 növdə məhsula olan tələbat tamamilə yerli imkanlar hesabına ödənilir. Dövlət başçısının qayğısı ilə bütün yaşayış məntəqələri qazlaşdırılıbdır. 4 yeni su elektrik stansiyası, 3 günəş elektrik stansiyası, 1 modul elektrik stansiyası tikilərək, 1 elektrik stansiyası isə yenidən qurularaq istifadəyə verilmişdir. Muxtar Respublikada ordu quruculuğu tədbirlərinə diqqət artırılıb. Sərhədlər möhkəmləndirilib. Peşəkar və vətənpərvər şəxsi heyətə malik ordu formalaşdırılıb. Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublikası təşkilatı da ötən dövrdə böyük inkişaf yolu keçmişdir. Ümumilli liderimizin müəyyən etdiyi prinsiplərə əsaslanmaqla hər bir partiya üzvü Muxtar Respublikamızda aparılan dövlətçilik və quruculuq işlərində yaxından iştirak etmiş, Yeni Azərbaycan Partiyası sıralarına qəbul olunanların sayı əvvəlki dövrdən müqayisədə xeyli dərəcədə artmışdır. Əgər 2003-cü ildə Muxtar Respublikada partiya üzvlərinin sayı 30 min nəfər idisə, hal-hazırda bu göstərici 57 min nəfərə çatmışdır. Möhtərəm Cənab Prezident, ölkəmizdə Yeni Azərbaycan Partiyasına və onun qüdrətli liderinə böyük inam vardır. Əmin edirik ki, Azərbaycanın müstəqilliyi və tərəqqisi naminə həyata keçirdiyiniz dövlətçilik siyasətində Naxçıvan Muxtar Respublikası daima sizinlədir. Sağ olun. Sağ olun, təşəkkür edirik. Möhtərəm sədr, hörmətli qurultay nümayəndələri, 7 nəfər çıxış edib və təklif var ki, qurultayda çıxışlara son verilsin. Kim bu təklifin tərəfdarıdır? Xahiş edirəm, nəsibətini bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur.
Biz kurultayın müzakirə edəcəyi ikinci məsələyə keçirik. Digər məsələyə keçirik. Bu da partiyanın yeni nizamnaməsinin qəbul olunmasıdır. Partiyanın mövcud nizamnaməsinin qəbul olunmasından xeyli müddət keçibdir. Bu müddət ərzində Yeni Azərbaycan Partiyası ciddi irəliləyişlər əldə edibdir. Partiyada bir sıra pozitiv dəyişikliklər baş veribdir. Və təbii olaraq partiyanın idarə olunmasının və partiyada fəaliyyətin tənzimlənməsinin yeni çevik mexanizminin yaradılması aktuallıq kəsb edir. Düşünürəm ki, bütün məsələlər bugün qurultay tərəfindən təsdiq olunmalı olan partiyanın yeni nizamnaməsində özünün əksini, təsdiqini tapıbdır. Və əminliyimi bildirmək istəyirəm ki, bugün partiyanın qurultayında qəbul olunacaq yeni nizamnamə Yeni Azərbaycan Partiyasının gələcək fəaliyyətinin ciddi əsasları üçün bir bünövrə yaratmış olacaqdır. Ona görə də mən partiyanın yeni nizamnaməsini səsə qoymaq istəyirəm. Kim partiyanın yeni nizamnaməsini bu deyilən təkliflər əsasında qəbul etmək istəyirsə, xahiş edirəm münasibət bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Beləliklə də Yeni Azərbaycan Partiyasının yeni nizamnaməsi qəbul olunur. Gündəliyin növbəti məsələsi Yeni Azərbaycan Partiyasının idarə heyətinin seçilməsidir. Təklif var ki, partiyanın idarə heyəti 40 nəfərdən ibarət tərkibdə seçilsin. Mən bu təklifi səsə qoyuram və kim partiyanın idarə heyətinin 40 nəfərdən ibarət tərkibdə seçilməsinin tərəfdarsa, xahiş edirəm səsini versin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Mən partiyanın idarə heyətinin tərkibi ilə əlaqədar partiyanın sədrinin tövsiyələrini diqqətinizə çatdırmaq istəyirəm. İlham Əliyev, Mehriban Əliyeva, Vasif Talıbov, Arif Rəhimzadə, Eldar İbrahimov, Mikhail Zabelin, Amin İsmailov, Əli Əhmədov, Mübariz Qurbanlı, Anar İskəndərov, Rauf Əliyev, Eldar Əzizov, Musa Quliyev, Bahar Muradova, Ədalət Muradov, Elnur Sadıqov, Tofiq Cahangirov, Tahir Budaqov, Hikmət Məmmədov, Azər Badamov, Aynur Sofiyeva, Ramiz Hüseynov, Fuad İbrahimov, Elmar Qasımov, Rəşad Mahmudov, Cavid Osmanov, Pərvin Kərimzadə, Samir Cəfərov, Asif Əsyərli, Tahir Mirkişili, Elşad Mirbəşiroğlu, Elnarə Akimova, Vazih Əsgərov, Ramin Məmmədov, Əfsun Sucayev, Ülviyyə Həmzəyeva, Şahin İsmailov, Rövşən Bayramov, Bayram Aslanov, Kemal Cəfərov. Mən təklif olunan nümayəndələrin Yeni Azərbaycan Partiyasının idarə heyətindən seçilməsi ilə əlaqədar məsələni səsə qoyuram. Kim bu şəxslərin idarə heyətinin üzvü seçilməsinə tərəfdardırsa, xahiş edirəm münasibət bildirsin. Əleyhinə olan yoxdur. Bir tərəf qalan yoxdur. Beləliklə də Yeni Azərbaycan Partiyasının idarə heyəti seçilmiş sayılır. Gündəliyin digər məsələsi partiyanın təftiş komissiyasının seçilməsidir. Təklif vardır ki, təftiş komissiyasının tərkibi 13 nəfərdən ibarət seçilsin. Təklif səsə qoyuram. Kim bu təklifə tərəfdadır, xahiş edirəm, münasibət bildirsin. Əleyhinə olan yoxdur. Bir tərəf qalan yoxdur. Partiyanın təftiş komissiyasının tərkibi ilə əlaqədar partiyanın sədrinin təkliflərini diqqətinizə çatdırıram. Cavanşir Paşazadə, Həsən Həsənov, Məlahət İbrahim qızı, Musa Musayev, Nizami Səfərov, Aydın Hüseynov, Səməd Seyidov, Elman Nəsirov, Sevinç Hüseynova, Sadiq Qurbanov, Vüqar İskəndərov, Badam Hüseynova, Naqif Həmzəyev. Kim adları çəkilən şəxslərin
Yeni Azərbaycan Partiyasının Təftiş Komissiyasının üzvü seçilməsinə tərəfdardırsa, xahiş edirəm münasibətini bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Beləliklə də partiyanın Təftiş Komissiyası seçilir. Bütün seçilənləri təbrik edirəm, xeyirli uğurlu olsun. Gündəliyin növbəti məsələsi partiyanın Veteranlar Şurasının müzakirə edilməsidir. Cənab sədr, hörmətli qurultay nümayəndələri, bir ildən sonra Heydər Əliyev tərəfindən əsası qoyulan Yeni Azərbaycan Partiyasının yaradılmasından 30 il ötəcəkdir. Bu, bir yandan gənc bir partiyadır, eyni zamanda artıq 30 illik bir ömür yaşamış partiyadır və beləliklə də Yeni Azərbaycan Partiyasının tərkibində kifayət qədər çoxlu saydı partiyanın inkişafına xidmətlər vermiş veteranlar yaradılıbdır. Bununla əlaqədar olaraq partiyanın tərkibində yeni bir strukturun Veteranlar Şurasının yaradılması aktuallıq kəsb edir və öz çıxış məruzəsində, nitqində partiyanın sədrinin qeyd elədiyi kimi partiyanın veteranları partiyanın bugünkü və gələcək fəaliyyətində də öz səmərəli işlərini davam etdirəcəklər. Təklif var ki, partiyanın yeni yaradılan Veteranlar Şurası 35 nəfərdən ibarət tərkibdə seçilsin. Mən bu təklifi səsə qoyuram. Kim 35 nəfərdən ibarət Veteranlar Şurasının seçilməsini tərəfdarsa xahiş edirəm münasibət bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Veteranlar Şurasının tərkibi ilə əlaqədar partiyanın sədrinin tövsiyələrini diqqətinizə çatdırıram. Arif Rəhimzadə, Sədaqət Qəhrəmanova, Akif Əlizadə, Ədalət Fərəcov, Kərəm İskəndər Quliyev, Südeyiv Manverdiyev, Əjdər İsmailov, Vilayət Əliyev, Ramiz Mehdiyev, Dilarə Seyidzadə, Yaqub Mahmudov, Məmməd Nəsirov, Rizvan Cəbiyev, Şahlar Əsyarov, Zahid Xəlilov, Adilə Abbasova, Urxan Ələkbərov, Hüseynbala Mirələmov, Rafiq Məmməd Həsənov, Cəmil Əliyev, Misir Mərdanov, Nurlana Əliyeva, İbrahim Əzizov, Əhliman Əmraslanov, Maqsud Nəcəfov, Asif Cəhəngirov, Elbay Qasımzadə, Əli Həsənov, Nizami Xudiyev, Tahir Məmmədov, Xeyrəddin Qoca, Elman Məmmədov, Vahid Novruzov, Tahir Zayib. 35 nəfər. Mən bu şəxslərin partiyanın Veteranlar Şurasının tərkibinə seçilməsi ilə əlaqədar məsələni səsə qoyuram. Kim tərəfdarıdırsa xahiş edirəm münasibətini bildirsin. Əleyhinə olan bir tərəf qalan yoxdur. Beləliklə də Veteranlar Şurası seçilibdir. Eyni zamanda Veteranlar Şurasının sədri və mavini qurultay tərəfindən seçiləcəkdir. Partiyanın sədri tərəfindən partiyada yeni yaranan Veteranlar Şurasının sədri vəzifəsinə partiyanın veteranlarından olan Arif Rəhimzadənin, mavini vəzifəsinə isə Sədaqət Qəhrəmanovanın namizədliyi təklif olunur. Mən sədri vəzifəsini səsə qoyuram. Kim Arif Rəhimzadənin partiyanın Veteranlar Şurasının sədri vəzifəsinə seçilməsinə tərəfdarsa, xahiş edirəm münasibətini bildirsin. Əleyhinə olan, bir tərəf qalan yoxdur. İndi isə Veteranlar Şurasının sədrinin mavini vəzifəsində seçilmək üçün Sədaqət Qəhrəmanovanın namizədliyini səsə qoyuram. Kim onun Veteranlar Şurasının sədrinin mavini vəzifəsində seçilməsinə tərəfdadırsa, xahiş edirəm münasibət bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Beləliklə də Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının sədri və onun mavini Arif Rəhimzə sədir, Sədaqət Qəhrəmanova mavin seçilir. Hər ikisini təbrik edirik, xeyirli uğurlu olsun. Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında növbəti məsələ, gündəliyin növbəti məsələsi Yeni Azərbaycan Partiyasına qoşulmaq istəyən 6 siyasi partiyanın müraciəti ilə əlaqədardır. Ölkəmizdə Prezident İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən Heydər Əliyev siyasətinin uğurlar qazanması, dövlətimizin gücünün, qüdrətinin, iqtisadi gücünün artması, eyni zamanda 44 günlük vətən müharibəsi nəticəsində 30 il işğal altında qalan Azərbaycan torpaqlarının işğaldan azad edilməsi, Azərbaycanın bir dövlət kimi dünyada hörmətinin artması və digər pozitiv cəhətlər
Azərbaycanın bütün vətəndaşları olduğu kimi, bir çox siyasi partiyalar tərəfindən də həyata keçirilən İlham Əliyev siyasətinin bir mənalı şəkildə dəstəklənməsi ilə nəticələnibdir. Bayaq haqqında söhbət edilən milli birlik və həmrəyliyin təmin olunmasında Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların mütləq əksəriyyətinin bir mənalı şəkildə pozitiv, müsbət rol oynaması, Prezident İlham Əliyevin həyata keçirdiyi siyasəti qətiyyətlə dəstəkləməsi hesab edirəm ki, bunun bariz ifadəsidir. Və bu bariz ifadənin yeni bir görüntüsü də dünən özlərinin keçirdikləri qurultayda, dünən sırağa gün keçirdikləri qurultayda Yeni Azərbaycan Partiyasına qoşulmaq haqqında 6 siyasi partiyanın çıxartdığı qərarda əks olunur. Mən o partiyaları sizin diqqətinizə təqdim etmək istəyirəm. Azərbaycan Xalq Demokratik Partiyası 92-ci ildə təsis olub və bugünə qədər də fəaliyyət göstərir. Azərbaycan Kəndli Partiyası 1992-ci ildə təsis edilib. Milli Qurtuluş Partiyası 1993-cü ildə təsis edilib. Azərbaycan Yurddaş Partiyası 1993-cü ildə təsis edilib. Azərbaycan Milli Hərəkət Partiyası 1994-cü ildə təsis edilib. Azərbaycan Demokrat Sahibkarlar Partiyası 1994-cü ildə təsis edilib. Qeyd etdiyim kimi onlar 2 gün bundan əvvəl Yeni Azərbaycan Partiyasına qoşulmaq haqqında qərarlarını çıxardıblar, partiyaya müraciət ediblər və partiyanın sədrinin tövsiyəsi əsasında bugün həmin məsələ partiyanın 7-ci qurultayının müzakirəsinə çıxarılır. Diqqətinizə çatdırmaq istəyirəm ki, hər 6 partiyanın təmsilçiləri bugün 7-ci qurultayın qonaqları qismində partiyanın forumunda iştirak edirlər. Güman edirəm ki, həmin partiyaların Yeni Azərbaycan Partiyasına qoşulması, Azərbaycanda milli birliyin həmrəyliyin artmasına, Yeni Azərbaycan Partiyasının siyasi mövqeyinin daha da güclənməsinə xidmət edən uğurlu bir addım sayıla bilər və bununla əlaqədar olaraq Yeni Azərbaycan Partiyasına qoşulmaq haqqında müraciət etmiş 6 partiyanın Yeni Azərbaycan Partiyasına qoşulması ilə bağlı məsələyə münasibət bildirilməsini diqqətinizə təqdim edirəm. Kim həmin partiyaların Yeni Azərbaycan Partiyasına qoşulmasına tərəfdardırsa, xahiş edirəm münasibətini bildirsin. Əleyhinə olan yoxdur, bir tərəf qalanla yoxdur. Beləliklə də cənab prezident, hörmətli qurultay nümayəndələri, Yeni Azərbaycan Partiyasının 7-ci qurultayının gündəliyində olunan məsələlər başa çatdı, lazım olan qərarlar qəbul olundu. Diqqətinizə görə sağ olun. Sağ olun. Partiyamızın rəhbər orqanlarına seçilmiş bütün partiya üzvlərini təbrik edirəm. Onlara öz fəaliyyətlərində uğurlar arzulayıram. Partiyamızın 7-ci qurultayı ölkəmizin ictimai-siyasi həyatında önəmli hadisədir. Yeni Azərbaycan Partiyası nəinki Azərbaycanın, Cənubi Qafqazın ən böyük siyasi partiyasıdır. Partiyamızın böyük ənənələri var. Gələn il qeyd edildiyi kimi partiyamızın 30 illik yubileyini biz qeyd edəcəyik. Və hesab edirəm ki, partiya indi yeniləşmiş formatda, o cümlədən rəhbər orqanlarında təmsil olunan namizədləri nəzərə alsaq, yeniləşmiş formatda daha fəal olacaq. Ölkə qarşısında duran problemləri daha fəal icra edəcəkdir. Həyat dəyişir, zəmanə dəyişir. Biz bir də demək istəyirəm ki, ən müasir təcrübəni Azərbaycanda tətbiq etməliyik bütün sahələrdə, o cümlədən siyasi islahatlar sahəsində. Və partiyanın rəhbər orqanlarında təmsil olunan partiya üzvləri əminəm ki, fəal olacaqlar. Partiyamızın fəaliyyətində öz rolunu oynayacaqlar, ümumi işimizə öz tövhəsini verəcəklər ki, partiyamız bundan sonra da ölkəmizin aparıcı siyasi qüvvəsi olaraq qalsın. Mən buna şübhə etmirəm. Bizim bugün dost partiyalarımızın partiyamıza qoşulması da bunu göstərir. Bu da çox önəmli əlamətdar hadisədir. Bu da siyasi sistemimizin təkmilləşdirilməsi istiqamətində atılan növbəti addımdır və eyni zamanda göstərir ki, partiyamızın həm məramı, həm proqramı, fəaliyyəti və əldə etdiyi nailiyyətlər dost partiyalar üçün də cəlb edicidir.
Eminem ki bir neçe partiyanın yeni Azerbaycan Partiyası ile birleşmesi partiyamızı güçlendirecek. Bu partiyanın üzvlerini biz kabul edirik. Onlara bizim aliye hoş gelmişsiniz deyirik ve birge faaliyetle bağlı elbette ki elave adımlar da atılacaktır. Bütün bunları nezere alarak hesap ederim ki partiyamızın yeni programı da hazırlanmalıdır. Bu program yeni dövrlə bağlı bütün məsələləri özündə ihtiva etməlidir və idarə heyətinə tapşırıq verirəm ki, 3 ay ərzində partiyamızın yeni proqramı hazırlansın və təqdim edilsin. Qurultayımızın keçirilməsi bir də demək istəyirəm ki, ölkəmizin həyatında önəmli hadisədir. Yeni Azərbaycan Partiyası bundan sonra da bütün ölkəmizdə gedən proseslərin mərkəzində olacaq. Partiyalarımızın çox milli üzvləri xalqımızın bütün təbəqələrini təmsil edirlər. Görüləcək işlərə qayıtdıqda mən xüsusilə şəhid ailələrinə göstərilən dəstəyi qeyd etmək istəyirəm. Partiyamızın fəalları bu sahədə də fəal olmalıdırlar. Dövlət özlərinə düşən vəzifəni icra edir. Artıq müharibədən 4 ay keçməsinə baxmayaraq, artıq 1500 şəhid ailəsi və müharibə əlili üçün mənzillərin təqdim edilməsi mərasimi də keçirilmişdir. Keçən il şəhid ailələrinə verilən mənzillərin sayı 1572 idi. Bu rekord göstəricidir. Bu il isə 3000-ə yaxın şəhid ailəsi və müharibə əlili yeni mənzillər alacaq və bildirməliyəm ki, beləliklə Bakı, Sumqayıt və Abşeron rayonunda növbədə dayanan o cümlədən ilk növbədə 1-ci Qarabağ müharibəsinin şəhid ailələrinin nümayəndələrinə tam şəkildə mənzillər, evlər veriləcəkdir. Və növbəti illər ərzində bugün növbədə dayanan 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhidlərinin yaxınlarına mənzillər veriləcəkdir. Ancaq şəhid ailələrimizə qayğımız mənzillərin verilməsi ilə, yaxud da ki, avtomobil maşınlarının verilməsi ilə bitmir. Daim Yeni Azərbaycan Partiyasının nümayəndələri bu kateqoriyadan olan insanlara daim qayğı, diqqət göstərməlidirlər. Eyni zamanda qazilərimiz də dövlət tərəfindən bütün lazımı müalicə vasitələri ilə təmin edilir. Ən müasir protezlər sifariş edilibdir və müharibə zamanı sağlamlığını itirən qazilərimizi biz tezliklə normal həyata qaytaracağıq. Onu da bildirməliyəm ki, bizə bu məsələdə xaricdən gələn həkimlər də köməklik göstərirlər. Bir neçə ölkədən artıq həkimlər Azərbaycana gəlmişlər, əməliyyatlar aparırlar, köməklik göstərirlər. Bu xoş missiyaya görə bütün xarici dostlarımıza da təşəkkürümü bildirirəm. Eyni zamanda böyük qayıdış proqramı icra olunmağa başlayanda məcburi köçkünlərin öz doğma torpaqlarına qaytarılması prosesinə də biz start verəcəyik və burada da Yeni Azərbaycan Partiyasının üzvləri, fəallar ön planda olmalıdırlar, öz rolunu oynamalıdırlar. Çünki bu proses müəyyən zaman kəsiyində baş verəcək. Biz bir gündə, yaxud da ki, bir il ya iki ildə bütün dağılmış şəhər və ya kəndlərimizi bərpa edə bilmərik. Ona görə burada ardıcıllıq əlbəttə ki, gözləniləcək və bu ardıcıllıqla bağlı əlbəttə ki, hesab edirəm ki, ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə üstünlük verilməlidir. Çünki 300 mindən çox məcburi köçkün dövlət tərəfindən evlərlə, mənzillərlə təmin edilib, onların məişət şəraiti yaxşıdır. Ancaq hələ də uşaq bağçalarında, yataqxanalarda və digər yararsız uyğunlaşdırılmış binalarda köçkünlər yaşayır. Və burada da sosial ədalətin gözlənilməsi üçün Yeni Azərbaycan Partiyasının fəalları öz rolunu oynamalıdırlar. Gənc nəslin tərbiyə edilməsi
her bir devlet için hususi ehemmiyet taşıyan meseledir. Ve o ülkelerdeki bu meseleye fikir verilmir, o ülkeler vakit geçtikçe büyük problemlerle yüzleşebilirler. Çünkü dünyada giden bazı prosesler demeye esas verir ki, bazı yerlerde bu proses kör tabi şekilde aparılır. Ve böyle olan halde elbette ki gelecekte 10 yıl, 20 yıldan sonra çok ciddi problemler yaşanabilir. Eğer genç nesil terbiye edilmese, eğer genç nesile ümum beşeri değerler aşılanmasa, o zaman gelecekte problemler kaçılmazdır. Çünkü bugün de biz görürük ki nesiller değiştikçe bazı ülkelerde radikal güvveler ya hakimiyete gelir ya da ki ilden ile seçkilerden seçkilere onlara verilen seslerin sayı çoğalır. Onların arasında faşist partiyaları var. Onların arasında İslamofob demeli şuarlarla hakimiyete gelmeyi isteyenler var. Onların arasında radikallar var. Ve bütün bunlar neyi gösterir ki terbiye işinde boşluklar olur. Sadece olarak ülkelerin tahsil sistemi bu sahaya dikkat yetirmeyip. Ama terbiye hem dersler zamanı verilmelidir. Aynı zamanda ülkede hüküm süren abhava o da terbiye usullarından biridir. Mesela için Azerbaycan'ı eğer misal getirsek bizde iktidarın siyaseti halk tarafından mesela ona göre desteklenir ki iktidarın siyaseti halkın maraqlarını güdür. Haradaki halkın maraqları ön plandadırsa o ülkelerde de nesilden nesile geçen demeli ənənələr de yaşayır ve biz bu ənənələri yaşatmalıyız. O ülkelerdeki milli identifikasiya artık arka plana geçir. O ülkelerdeki ənənəvi değerler demiyorlar ki degradasiya uğrayır. O ülkelerin geleceği çok problemli olabilir. Ona göre nəzərə alsaq ki biz indi global dünyada yaşayırıq. Global informasiya mekanında yaşayırıq. Xüsusilə nəzərə alsaq ki Azərbaycan informasiya hücumuna daima məruz qalan ölkədir və bizə qarşı nə qədər çirkin kampaniyalar aparılıb və istisna edilmir ki gələcəkdə də aparılacaqdır. Ki ölkəmizin imicini aşağı salmaq, ölkə daxilində inamsızlıq yaratmaq, saxta faktlar ortaya atmaq. Bütün bunların bir məqsədi var, çaxnaşma yaratmaq, xaos yaratmaq və bu şəraitdə gələcək üçün hansısa xarici dairələr üçün zəmin yaratmaq. Biz buna imkan verə bilməliyik. Ona görə gənc nəslin tərbiyə edilməsi gündəlik fəaliyyətimiz olmalıdır. Həm ali məktəblərdə, ilk növbədə ailələrdə və eyni zamanda siyasi partiyalarda buna fikir verməlidir. Siyasi partiyalarda fəaliyyət göstərən gənc nəsilə elə təlimat verilməlidir ki, onlar gələcək həyata hazırlıqlı olsunlar. Onlar ölkəmizin müstəqilliyini hər şeydən üstün tutsunlar. Və burada əlbəttə ki, təcrübəli nəslin fəaliyyətindən çox şey asılıdır. Məsəl üçün, Yeni Azərbaycan Partiyasında Veteranlar Şurası yaradılıb. Bu, hesab edirəm ki, çox önəmli addımdır. Bu, Veteranlar Şurasının tərkibində tanınmış, hörmətli insanlar fəaliyyət göstərəcəklər. Onlardan da mən xahiş edirəm ki, onlar da çox fəal olsunlar, bölgələrdə olsunlar, gənc nəslin nümayəndələri ilə görüşsünlər. Ölkə haqqında həqiqətləri ki, gənc nəsil bunu bilmir, 91-92-ci illəri görməyiblər. Bu haqda məlumat verilməlidir ki, onlar bilsinlər ki, nəyin baxasına biz bugünkü reallıqları əldə etmişik. Vətən müxaribəsi ilə bağlı, post müxaribə dövrü ilə bağlı bütün bunlar izah edilməlidir. Çünki xaricdən oradan buradan yalan saxta məlumatlar gəlir və bəzi hallarda yəni gənc insanlar buna inanırlar. Bəs bu hesabat da bunun üzərində qurulur. Və gənc nəslimizin milli ruhda, milli mənəvi dəyərlər ruhunda tərbiyə edilməsi ən başlıca vəzifələrdən biridir. Və bizim ənənələrimiz, dəyərlərimiz, bizim yaşayış tərzimiz
Şimdi bunlar bizim servetimizdi. Biz bunu itirebilmeliyiz ve itirmemeliyiz. Ona göre genç neslin terbiye edilmesi çok önemli meseledir ve burada milli manevi değerler ön plandadır. Diğer önemli mesele ve Yeni Azerbaycan Partiyası hemşe bu sahada faal olup bizim devlet siyasetimiz de bu sahada bir manalıdır. Azerbaycan'da yaşayan bütün halkların numayendeleri bir aile kimi yaşayırlar ve bundan sonra da bir aile kimi yaşayacaklar. Ve bu bizim büyük servetimizdir. Ve ben de müxtəlif tədbirlərdə demiştim ki, bizim dini ve etnik müxtəlifliyimiz bizim büyük servetimizdir. Biz hamımız Azerbaycan halkının numayendeleriyiz. Ancak aynı zamanda Azerbaycan çok milletli, çok konfesiyalı ülke olduğu için her bir halkın, her bir dinin numayendesinin öz ənənələri var, öz bayramları var, öz hayat tarzı var ve birbirimize hürmetle yanaşmağımız bizim büyük servetimizdir. Bu sahada da ben diyebilirim ki Azerbaycan dünyada nadir ülkelerden biridir. Çünkü bakın indi inkişaf etmiş ülkelerde hansı problemler yaşanır. Onlar bu problemlerin öhdəsindən gələ bilmiyiblər. Orada dini, milli zəmində ziddiyetler baş verir, ayrı seçkilik baş verir. O ülkelerin bazı şehirlerinde öyle bölgeler var ki oraya hiç polis girebilmir. Sanki bir devlet içinde devlet gruplar. Neye göre? Çünkü siyaset düzgün aparılmıyor. Ümumiyyətçe siyaset aparılmıyor. Kör təbii bıraktılar öhdəsinə. Hesab edirdiler ki, orada elde edilmiş iqtisadi naliyyətlər və deməli, kriteriyaların, meyarların yüksək olması bütün orada yaşayan və ora gələn deməli, başqa xalqların nümayəndələri üçün bir xoşbəxtlik gətirəcək. Amma bu belə deyil. Orada ədalətsizlik hökm sürür, təbəqələşmə hökm sürür, milli dini zəmində ayrı seçkilik var, irkçilik var. Ve biz bunun təzahürlerini görürük. Ve son zamanlarda bu özünü daha qabarıq şekilde gösterir, xüsusilə migrant böhranı ile alaqadar. Ve migrant böhranı da aslında gösterdi ki, elan edilmiş değerler bir çox hallarda sadece olarak şuar idi. Real hayatta bu yoktu. Bizim üstünlüğümüz ondan ibarətdir ki, Azerbaycan'da yaşayan bütün halkların nümayəndələri özlerini rahat hissedirlər. Öz ailəsində, öz doğma torpağında hissedirlər. Ve halklar arasındaki dostluq, mehriban münasibet bizim büyük servetimizdir. Biz bunu korumalıyıq. Ve burada siyaset bundan sonra da ardıcıl şekilde aparılacak. Ve bizim siyasetimiz halk tarafından da kabul edilir. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri fədakarlıq, qəhrəmanlıq göstərmişlər, şəhid olmuşlar, vətən uğrunda vuruşmuşlar, Azərbaycan bayrağı altında ölümə gedirdilər. Belə cəmiyyət Azərbaycanda mövcuddur. Bu bizim böyük sərvətimizdir. Amma biz yaxşı bilirik ki, son 30 il ərzində Ermənistan dövlətinin və erməni diasporunun əsas fəaliyyətlərindən biri Azərbaycanda yaşayan xalqlar arasında qarşıdurma yaratmaqdır. Onlar bunu gizlətmirlər və onlar hesab edirdilər ki, burada hansı uğura nail ola bilərlər. Amma onlar görünür ki, Azərbaycan reallıqlarından xəbərsizdir. Ermənistan düşmən dövlət kimi hər bir Azərbaycanda yaşayan xalqın nümayəndəsi üçün birinci nömrəli hədəf idi. Və ölümə gedirdi bütün bizim gənclərimiz dinindən, milli mənsubiyyətindən asılı olmayaraq. Və bu bizim böyük sərvətimizdir. Ona görə bu sahəyə çox böyük diqqət verilməlidir. Və bundan sonra da Azərbaycan necə ki bugün dünya miqyasında multikulturalizm mərkəzlərindən birinə biz çevirmişik. Bundan sonra da həm ölkə daxilində, həm beynəlxalq fəaliyyətdə daima bu məsələyə diqqət yetirməliyik.
Biz bu yıl müstəqilliyimizin 30 illiyini qeyd edəcəyik. Mən giriş sözümdə öz fikirlərimi bu məsələ ilə bağlı dedim. Bir də demək istəyirəm ki, 30 ildən sonra biz bu günü qürur hissi ilə qarşılayırıq. Biz müstəqilliyimizin 30 illiyini qələbə qazanmış, zəfər çalmış xalq kimi, dövlət kimi qeyd edəcəyik. Və müstəqilliyimizin möhkəmləndirilməsi işində bundan sonra da fəaliyyət göstəriləcəkdir. Bu, əbədi prosesdir. Müstəqillik deyəndə təbii ki, mən real müstəqilliyi nəzərdə tuturam. Burada da Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, tam müstəqil şəkildə öz daxili, xarici siyasətini aparır. Öz dostlarını özü seçir. Heç kimin qabağında baş əymir, heç kimə hesabat vermir. Ancaq Azərbaycan xalqının iradəsi prezident kimi mənim üçün əsas məsələdir. Və son illərin tarixi göstərdi ki, bütün cəhdlərə baxmayaraq, Azərbaycanı heç kim öz müstəqil yolundan döndürə bilmədi. Nə qədər cəhdlər göstərildi ki, bizi bu və ya digər avanturaya cəlb etsinlər, bizi təhrik etsinlər. Hətta bəzi dost ölkələrlə bizim aramıza girsinlər. Bu cəhdlər çox olub. Sadəcə olaraq geniş ictimaiyyət bundan xəbərsizdir. Və bundan sonra da istisna edilmir ki, çox olacaq. Ancaq müstəqil siyasət apararaq biz bütün bu cəhdləri alt-üst edirik. Bunun üçün müstəqilliyin bundan sonra da möhkəmləndirilməsi işində partiyamız və bütün cəmiyyətimiz fəal olmalıdır. Və əlbəttə ki, biz dövlət müstəqilliyini əldə edəndə mən bu məsələ ilə bağlı öz fikirlərimi bildirdim. Bizim müstəqilliyimiz şərti xarakter daşıyırdı və müstəqillikdən 4 ay sonra Ermənistan bizə qarşı Xocalı soyqırımını törətdi. Müstəqillikdən 7 ay sonra Şuşa və Laçın işğal altına düşdü. Yəni, müstəqilliyimizin ilk illəri faciəvi illər idi və biz müstəqilliyi tamamilə itirə bilərdik. İndi isə 30 ildən sonra biz ərazi bütövlüyünü bərpa etmiş ölkə kimi, Ermənistanı məğlub etmiş ölkə kimi bu yübileyi qarşılayırıq və müharibə ilə bağlı bəzi yerlərdə gedən müzakirələr, mən görürəm ki, deyirlər ki, 7 rayonu biz azad etmişik, elə deyil. Biz eyni zamanda Şuşanı azad etmişik. Eyni zamanda keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Hadrut rayonunu tam azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Martuni, indi Xocavənd rayonunun 50%-dən çox hissəsini azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Mardakert, indiki Ağdərə rayonunun böyük hissəsini azad etmişik, o cümlədən Su Qovuşan qəsəbəsini. Təkcə 7 rayonu biz azad etməmişik. Biz daha çox ərazini azad etmişik və bugün yaratdığımız reallıq artıq dünya tərəfindən qəbul edilir. Bu reallığı bir də demək istəyirəm ki, biz yaratmışıq güc hesabına, iradə hesabına, birlik hesabına. Və müharibənin nəticələrindən biri də əlbəttə ki, bugün müzakirə mövzusu olan Zəngəzur dəhlizidir. Və Zəngəzur dəhlizi tarixi nailiyyətdir. Və üç tərəfli bəyanatda xüsusilə bu məsələnin əks olunması bizim eyni zamanda böyük siyasi qələbəmizdir. Və hal-hazırda Zəngəzur dəhlizinin fəaliyyəti istiqamətində fəal işlər aparılır. Bir çox təkliflər var. Artıq bir çox nəqliyyat kommunikasiya layihələri masa üzərindədir, müzakirə edilir və bu növbəti bizim tarixi uğurumuz olacaqdır. Müstəqillik bizim ən böyük sərvətimizdir, ən böyük dəyərimizdir.
ve müstəqillik illərində biz bir amalla yaşayırdık ki, doğma torpağımızı düşmənin əlindən alaq, işğaldan azad edək və ərazi bütövlüyümüzü bərpa edək. Və buna biz nail olduq. Beləliklə, bir çox hallarda dediyim kimi, bugünkü qurultayı da bu sözlərlə yekunlaşdırmaq istərdim. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.